sevdirerek ölenler. Vefatından 83 yıl keçməsinə baxmayaraq Atatürk hələ də bütün dünya türklərinin qəlbində yaşamaqda, xatirələrdə anılmaqdadır. Vaxtınızı çoxalmadan simpozium programı haqqında qısa məlumat vermək istərdim. Simpoziuma 6 ölkədən iştirakçı qatılmışdır. 150-yə yaxın məqalə göndərilmiş və bunlardan 90 məqalə simpozium hakim heyət tərəfindən seçilmişdir. İlk öncə simpozium açmaq üçün söz Ankara və Azərbaycanda fəaliyyət göstərən Dünya Azərbaycanlıları Platformunun başkanı Mehriban xanım Paşayeva veriləcək. Sonra plenar iclasımız olacaq. Daha sonra isə hər bölüm əvvəldən də sizə göndərdiyimiz proqrama görə öz işinə başlayacaqdır. Son olaraq, fürsətdən istifadə edərək, iki gün sonra bizim üçün əziz olan bir bayram, 28 may Azərbaycanda Respublika günü, Müsəlman Şərqində ilk parlamentli Respublika, demokratik, hüquqi və dünyəvi dövlət olan Azərbaycan Xalq Cümhuriyyətinin yaradılması münasibəti ilə bütün simpozium iştirakçılarına təbrik edir, işlərinizdə uğurlar arzulayıram. İndi isə sözü Dünya Azərbaycanlıları Platformunun başkanı Mehriban xanım Paşayeva vermək istərdim. Mehriban xanım, buyurun. Mehriban xanım, səsimiz kapalıdır. Lütfən açalım səsimizi. Simpozium iştirakçılarını salamlayıram, işlərinizdə uğurlar arzulayıram. Bildiyiniz kimi bizim Dünya Azərbaycanlılar Platforması 28 mayda biz bunu yaratdıq və 2 ili tamam olur. Bu 2 il ərzində Ankara'daki Azərbaycanlı soydaşımız Samir İskəndəroğlu ilə birlikdə biz bir çox proqramlar, konferanslar təşkil etdik. Həm ölkəmizdə, həm Türkiyədə. Ankara'da bizim keçirdiyimiz Dünya Azərbaycanlıların Türkiyə görüşü adlı konferans keçirdi və bu konferansda bir çox Türkiyə millət vəkilləri, Azərbaycandan bir çox heyətlə biz o görüşdən iştirak edənlər oldu. Milletvekili Türkiye-Azerbaycan parlamentler arası dostluk grubunun başkanı Şamil Ayrım, Vətən Partiyasının başkanı Doğu Pəlincik ve diğer soydaşlarımız Cumhurbaşkanının yardımcısı Fuad Oktay şəxsən məktub göndərdi, iştirak edə bilmədi. Ama geniş şəkildə biz o konferansı təşkil etdik və həmin konferansda məqsədimiz bu işğalçı ermənilərin, məsələn Doğu Pərincik orada Tələt Paşanın Ermənistan Erməni terrorçu Soğuman Tehriyan orada abidə yerəvanda ucaldılmışdı Tələt Paşa başı onların ayağı altında. Bunun üçün bu insanlığa sığmaz deyə belə bir çıxış oldu və onu dəstəkləyən Şamil Ayrım ən dəhşətli faciə 92-ci ildə ermənilərin soyqırımı faciəsinin olduğunu söylədi və burada əlbəttə ki biz konferans iştirakçıları adından Tehriyanın Yerevandakı heykəlinin götürülməsi ilə əlaqədar yəni dünya ictimaiyyətinə müraciət qəbul etdik. Bir çox tədbirlərimiz olub. Biz daha sonra Cumhurbaşkanı ilə Zəfər bayramında bizi dəvət etdilər. Külliyədə Azərbaycan bayrağını Rəcəb Tayyib Ərdoğana verdik Samir bəy ilə birlikdə. Daha sonra ikinci dəfə görüşümüz oldu. Bir layihə təqdim edib layihə barədə məktubla müraciət etdik və qısa zamanda məktuba müsbət cavab gəldi və biz keçən il 2020-ci ildə 20 yanvar hadisəsinin 30 illik il dönümü ilə bağlı biz böyük millət Məclisində Dünyada Sülh Qarabağ Azərbaycandır adlı belə bir layihəyə start verdik və orada Xocalı soyqırımı ilə bağlı bir çox kitabları Sayın Cumhurbaşqanı Rəcəb Tayyib Ərdoğana sabiq başnazir Binəli Yıldırıma
bir çox millət vəkillərinə, nazirlərə yəni bu kitabı təqdim etdi. Yəni bu yanvarın 14-də qurulan biz kitab stendi qurduq orada və o stenddə də ki Ankara'da Azərbaycan rəhbəri Sabir Şaxdaxlının yazdığı kitablar, yəni o kitablar soyqırımdan Xocalıya, sonra Böyük Ermənistan Xulyası adlı bax bu cür kitabları Kəbutər Haqverdiyevin o gecə qar qan rəngindədir. Bax bu romanlarını biz millət vəkillərinə təqdim etdik. Samir İskəndəroğlu ilə biz bu yola çıxdıq. Çox təəssüf edirəm ki, ölkədə yoxdur. O bu arada da Qırğızistan Cumhurbaşqanı ilə görüşü oldu keçən ay və Təhlükəsizlik Naziri ilə görüşü oldu və bu simpoziumda iştirak etmədiyi üçün üzrlü hesab edin. Yəni ölkədə olmadığı üçün işlə bağlı yurt dışındadır, xaricdədir. Ona görə mən qatıldım. Bugün möhtəşəm bir hadisədir. Mustafa Kemal Atatürk'ün 140 illik yubileyi demək olar ki, hər yerdə, bütün dünyada Türk xalqları bunu qeyd edirlər. Mustafa Kemal Atatürk dövlət dünya ölkələri liderləri arasında xüsusi yeri olub onun. Onun dünya şərq tarixində misilsiz yeri olduğunu bizim hər birimiz bilirik. O dövrləri xatırlatsaq, əlbəttə Türk xalqı Mustafa Kemal Atatürk'ün etrafında birleşerek harici işgalcıları ülkeden kovdular. Yani Mustafa Kemal Atatürk İstiklal Savaşı'nın en büyük kahramanına çevrildi. O ülkesinde monarxiyanı ləğv etmesi, yani 1922 il noyabrın 1-də xulafatla monarxiya bir-birinden ayrılır ve monarxiya ləğv edilir. Ümumiyyətlə Türkiye'nin milli azadlıq istiqamətində yəni bu hərəkətə başlıq eləyən Mustafa Kemal Atatürk yəni qalib oldu, qalibiyyəti qazandı və Türkiye'nin qurucusu oldu. O dövrlərdən də xatırlayırıq ki, ilk cumhurbaşqanlığı elan edilir və 1923-cü ildə oktyabrın 29-unda Mustafa Kemal Atatürk yekdilliklə ilk cumhurbaşqanı seçilir. Yəni tarixdə əlbəttə ki, bir çox yazıçılar, tarixçilər Mustafa Kemal Atatürk haqqında bir çox əsərlər yazmışlar. Yəni yüzlərlə əsərlər yazmışlar. Onun haqqında yazılan ən çox əsərlər demək olar ki, o ilk 100 adamların arasındadır. O nəinki Türkiyənin, hətta dünyaya onun ciddi təsirləri olub. Çox sayda yazıçılar, araşdırmacılar onun haqqında kitablar yazmışlar. Məsələn, Lord Kinross'un Atatürk haqqında yazdığı Atatürk Bir Millətin Yerdən Doğuşu adlı əsəri, bax bu kitablardan biridir. Hansı ki 1960-cı ildə çapdan çıxan bu kitabda Atatürk'ün xarakterik xüsusiyyətləri, Osmanlı dövlətinin son dönəmi və Türkiyənin ilk illərindən bəhs edilir. Daha sonra İngiltərəli araşdırmacı Andrew Mangon'un Atatürk Modern Türkiye'nin kurucusu adlı kitabında Atatürk'ün hayatından bəhs edilir. Özü de hərbçi olan bir yazıcı Atatürk hakkında Atatürk Modern Türkiye'nin kurucusu dahi generaldan liderlikle bağlı Dərslər adlı kitabında orada da Atatürk'ün liderliğinden ve hərbi qabiliyyətindən bəhs etmişdi. Elbette ki Atatürk sözün böyük mənasında sərkərdə qurucuydu ve 1938-ci ildə o vəfat elədi. Mən hətta onu da xatırladım ki Azərbaycan haqqında onun çox gözəl
güzel fikirleri olup Azerbaycan'ın sevinci bizim sevincimizdir, kederi bizim kederimizdir, Azerbaycan bizim kardeşimizdir. Heç neye bakmayarak biz her zaman Azerbaycan'a yardım etmeye hazırız. Yani bu sözleri 1921 ilde SSR'nin Türkiye'deki temsilcisi İbrahim Əbilov'un etibarnamesini kabul ettiği zaman söylemişti. Yani bu sözler Atatürk'ün Azerbaycan hakkında işlettiği en meşhur sözlerinden biriydi. Yani o 38. yıl noyabrın 10 tarihinde vefat eden Mustafa Kemal Atatürk Türkiye Cumhuriyeti'nin en önemli şahsiyetlerinden biridir. Daha sonra ben iki günden sonra bildiğiniz gibi yani artık 103 yıl vakit geçip Azerbaycan Halk Cumhuriyeti'nin yaratılmasından 1918 yıl 28 Mayıs'da Azerbaycan Halk Cumhuriyeti'nin yaratılması ülkenin hayatına tarihi hadise kimi dahil oldu. Yani müstəqil, azad, demokratik respublika qurmaq məqsədini qarşıya qoyan Azərbaycan Cumhuriyyəti cəmi 23 ay fəaliyyət göstərdi. Amma 23 ay fəaliyyət göstərməsinə baxmayaraq o xalqın mənlik şuurunu özünə qaytardı. Yəni xalq öz müqəddaratını yəni təyin etmək iqtidarında olduğunu bir daha nümayiş etdirdi. Yəni bu yeniden kurulan Azerbaycan Halk Cumhuriyeti öz üzerine götürdüğü bu tarihi vəzifəni şerefle yerine getirdi. Yani Azerbaycan'ın ilk parlamenti, hükümeti, dövlət aparatı təşkil edildi. Yani ülkenin sərhədləri müəyyənləşdirildi. Azerbaycan'ın bayrağı, himni, gerbi, yani bak bunlar hayata keçirildi. Marifin, mədəniyyətin yani inkişafına xüsusi diqqət yetirildi. Azərbaycanda ilk dəfə olaraq universitet təsis olundu. Yani təhsil millileştirildi. Azərbaycan dili rəsmi dövlət dili elan olundu. Yani o zaman bu hökumətə Fətəli Xanxoyski müvəqqəti olaraq rəhbərlik edirdi. Yani 10 gün Milli Şura Tbilisi şəhərində, yəni bu Tbilisi şəhərində oldu. Daha sonra Gəncəyə köçürüldü. Sonra da Türk ordusunun rəhbərliyi ilə əlbəttə ki Bakı Daşnak Rus qüvvələrindən təmizlənərək Gəncədən də Bakıya köçürüldü. Yəni bunun da ki banisi əlbəttə Məmməd Əmin Rəsulzadə idi. Publisist, böyük siyasətçi Məmməd Əmin Rəsulzadə idi. O dövrdə əlbəttə bolşeviklər tərəfindən yəni devrildi və biz Rusiyanın, Sovetlər Birliyinin tərkibinə daxil olduq. Yəni 91-ci ildə də Sovet hərəkatının dağılması nəticəsində yenidən biz müstəqilliyimizi əldə etdik. Yəni o zaman da hakimiyyətə yenidən hakimiyyətə qayıdan Heydər Əliyev Azərbaycanın yəni dövlətçiliyinin qorunması üçün qətiyyətli addımlar atdı. Yəni ulu öndərimiz dəfələrlə bildirmişdi ki, biz bugün demokratik Azərbaycan dövlətini yəni qururuqsa, yəni ayağa qaldırırıqsa əlbəttə ki burada xalq cumhuriyyətinə biz borcluyuq. Bu kəlmələri ulu öndər Heydər Əliyev söyləmişdi. Və əlbəttə ki ümummilli liderin bu siyasətini layiqincə davam etdirən prezidentimiz İlham Əliyev uğurla bu siyasəti davam etdirir. Keçən 2018-ci ildə də dövlətimizin başçısının sərəncamı ilə 2018-ci ildə ölkəmizdə Azərbaycan Xalq Cumhuriyeti ili yani elan edilmişti. Bu da çok büyük təntənə ilə ölkəmizdə də keçirildi.
Yani biz, ben bu barədə çox danışdım. Hesab edirəm ki, kısa bir şekilde 44 günlük bizim qələbə, bu müharibədə qələbəmizdən də bəhs etmək istəyərdim. Əlbəttə ki, bu 44 günlük müharibədə Cənab Prezidentin ətrafında hər birimiz birləşərək, yəni o Azərbaycan xalqına müraciət etdiyi də bütün insanlar, yaradıcı insanlar, sadə vətəndaşlar, hər kəs birlik nümayiş etdirərək Cənab Prezidentin ətrafında birləşdi və bu qalibiyyəti qazandı. Bu da bizim demək olar ki, 200 ildə ən böyük, yəni ilk dəfə bax torpaqlarımızın geri qaytarılması şəxsən Cənab Prezident İlham Əliyevin sayəsində oldu. Hər birimiz əlbəttə ki şanlı ordumuza şəhid olan soydaşlarımıza, yəni hər nəsildən, hər ailədən şəhid olanlar oldu. Mənim də iki dayım oğlu 15 günün içində iki qardaş şəhid oldular. Allah onlara da rəhmət eləsin və bugünkü gündə biz, bax iki gündən sonra da bizdə Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasının 103 il keçir. Bu bayram ərəfəsində də mən qazilərim xəsarət alan, bu müharibədə də xəsarət alan qazilərimizə salamlarımı yetirirəm. Onların da bayramlarını təbrik edirəm. Ümumiyyətlə bütün Türk dünyasına, xalqımıza, millətimizə sülh, əmin-amanlıq arzulayıram. Sağ olun. Çox sağ olun, Mehriban xanım. Biz də sizin arzularınıza qatılırıq. Çox sağ olun. Mən təşəkkür edirəm. Hər biriniz var olun. Yəni bu simpozium keçirilməsi də bu pandemiya dönəmində mən çox üzr istəyirəm. Bu pandemiyada insanların həyatına sanki bu da bir müharibə kimi daxil oldu. Çünki bir çox layihələrimiz var bizim. Bunları həyata keçirə bilmədi. Biz Bursa şəhərində bizim tək generalımız Polad Həşimovada Samir bəylə birlikdə bizim təşəbbüsümüzlə orada Polad Həşimovun adına parkın açılışı oldu. Oktyabr ayında və ana caddələri Polad Həşimovun adına Elağız Bələdiyyəsi Fətih Atliya xanıma da təşəkkür eləyirəm. Ana caddəyə Polad Həşimovun adının verilməsində biz Samir bəylə birlikdə bizim təşəbbüsümüzlə, yəni ana caddəyə onun adının verilməsindən də qürur duyuruq. Yəni biz də bax bu cür qəhrəmanlarımızın adlarının yaşadılmasından ötəri əlimizdən gələn əsirgəmirik. Baxmayaraq ki pandemiya dövrüdür, amma biz fəaliyyətimizi davam etdiririk, istər ölkədə, istər xaricdə. Hər birinizə İlkin bəy, əziz soydaşlarım, uğurlar arzulayıram. Biz birlikdə güclüyük. Bizim prezidentimizin dediyi kimi doğrudan da Allah bizim xalqımızı qorusun. Var olasınız. Çox sağ olun, Elba xanım. Təşəkkür edir bir daha. Mən təşəkkür edirəm. Dəyərli iştirakçılar, indi isə planlar İclasımız başlayır. Plenar iclasımızda bildiyimiz kimi Mustafa Kemal Atatürk'ü həsr olunmuş məqalələr yer almaqdadır. Birinci iştirakçımız İsveçdə Azərbaycanımızı layiqincə təmsil edən dosent Səadət Kərimidir. Səadət xanım, buyurun, söz sizdədir, siz dinləyirik. Təşəkkür edirəm. Xoş gördük hamınızı. İkin bəy, çox təşəkkür edirəm. I would like to welcome this international scientific symposium, a person in history dedicated to the 140th anniversary of the founder of modern Turkey, Mustafa Kemal Atatürk. Thank you all the organizing committee for this great symposium. My name is Saadet and I am a doctor and associate professor at the University of Gothenburg and University of Stockholm in Sweden. Well, today we commemorate Mustafa Kemal Atatürk, the founder of modern Turkish Republic and its first president from 1923 to 1938. He was a strong nationalist leader who was successful in creating a nation state after the collapse of the Ottoman Empire. We have dedicated, my and my colleague dedicated some of our research to Atatürk to seek and illustrate the main achievements of the early Republic of Turkey under the leadership of the great Turkish statesman Mustafa Kemal Atatürk.
Atatürk's motto was "Yurtta sülh, cihanda sülh," that peace at home, peace in the world. This motto was accepted as Turkey's foreign policy during the interwar period. It must be emphasized that the Republic of Turkey and the construction of a nation state in it was founded on the remains of the Ottoman Empire. The First World War ended, as you know, in defeat for Germany and its allies. At one of the conferences held after the Peace of Versailles in 1919 in Sars outside Paris, the fate of the Ottoman Empire would be decided, and it could have ended in annihilation if not Mustafa Kemal Atatürk, if not the nationalist led by Mustafa Kemal Pasha, so it would not be existed today. The Sevres Conference began in June of that year, and the agreement signed by the Sultan in August 1920 stipulated that the Ottoman Empire would be dissolved and replaced by a Turkish state limited to the capital Constantinople and the parts of Anatolia. Greece would have the whole of Thrace, that's Edirne, Kirklari, Tekirdağ, and eight islands or in the Aegean Sea, that's Izmir, Aydın, and Muğla territories, as well as a five-year period in Smyrna area, where a referendum would then be held on where the area would belong in the future. Italy would get Rhodes and the 12 islands. The strait would be placed under international control and the Arab territories under the administration of the League of Nations. An independent Armenia and autonomous Kurdistan were also envisaged. The agreement was never ratified, and Kemal's nationalists refused to admit it. Well, however, there are some anti-Turkish scholars today who have made attempts to define the framework of political, economic, and social views to aid in the construction of the Turkish nation-state as eclectic. You know, the concept eclectic means in these political and sociological studies that the elements in the nation-state building were all selected from the abroad, from other countries, from other states, and applied from their experiences. We argue that meanwhile, some aspects of Republican thought and policy in Turkey came from European precedents, while others developed indigenously. That Atatürk's ideology emerged from the realities of Turkey. It contained the national struggle in one hand and the radical changes on the other hand. Atatürk relied on the potential of his people and emphasized rational thought of the people. The principle of modernization in Atatürk's ideology got the great inheritance from its predecessors, the Young Turks. At that time, the Ottoman Empire was for a long time Europe's sick man, a strongly shrinking empire on its way to its dissolution. It was a sultanate, as you know, monarchy with a dictatorial regent. At the beginning of the 20th century, the Sultan's name was Abdulhamid II, and opposition movement had begun to take shape. The organization, the Young Turks, joined together in a party-like organization, the Committee for Unity and Progress, which became strong enough to intervene against Abdulhamid in 1909 and force him to resign in favor of the Young Turks, of his younger brother, Mehmed V. The Young Turks, led by Enver Pasha and his two companions, Talat Pasha and Cemal Pasha,
were the real regents, but had no intention to abolishing the Sultanate. Reforms, democratization, and modernization within the framework of the prevailing monarchist and the power structure, strongly shaped by Islam, seemed to be their scenario. But Atatürk, 3 weeks after the İzmit press conference, Gazi Mustafa Kemal Pasha, that's General Mustafa Kemal, answered the questions after the ceremony, the kurban he gave at the Pasha Mosque in Balikesir on the 7th of February 1923, that shortly after the end of the Turkish War of Independence. This speech is known as the Balikesir Kurtba. Gazi Mustafa Kemal Pasha said, there is no classification in Turkey, and that the whole nation will be represented in the party he will establish. Atatürk was convinced that the civil virtue is necessary in determination of the common interest. In the elections held in this period, Mustafa Kemal showed that the common good was determined by the Mudafiye-i Hukuk, Association for the Defense of National Rights of Anatolia and Romania. He said, our nation has made the decision to distinguish those who will undertake management in the future by elections. In the face of this decision of the nation, our Mudafiye-i Hukuk, Defense of Law Organization, will argue that this is reliable for the future with its competences and qualities. It has proven in the past, and the nation deserves its vote. The responsibility that we took courageously in the face of 1,000 difficulties has been for the good of our country. We have full and complete courage to take responsibility for the good and benefit of our country in the tiring and difficult working period ahead of us. That was Atatürk. Atatürk appealed to the Turkish people to embrace the new Turkish state. He said, all the wonders that the Turkish nation displayed during the last years and all the political and social reforms that it made belong to the nation itself, and sovereignty was to belong to the people without any qualifications and conditions. The Turkish constitutional doctrine invoked the will of the people. The Kemalist revolution destroyed Islamic Sharia and replaced it with a sense of community. This sense of community emerged from the nation's high character. The famous scientist Bernard Lewis also underlined the positive side of Kemalism in the 1960s. He described the Kemalist revolution in his book, The Emergence of Modern Turkey, as having brought new life and hope to the Turkish people, restored their energies and self-respect, and set them firmly on the road not only to independence, but to that rare and more precious thing, that's freedom. Turkish republicanism emerged at one of the six eras articulated by self, Mustafa Kemal himself, Atatürk himself, and other founders of the Republic of Turkey. Republicanism, nationalism, populism, halkçılık, statism, laicism, and reformism or revolutionism. These six eras are symbolized on the flag of the modern Republic People's Party. Kemalist social theory populism does not accept any adjectives placed before the definition of a nation. Sovereignty itself must belong solely to people without any term, any condition. Kemalist nationalism originates from the social construct theories, especially from the principles of advocated by Jean-Jacques Rousseau and his social contract. Mustafa Kemal Atatürk said,
in the administration and defense of the Turkish nation, national unity, national awareness, and national culture are the highest ideals that we fix our eyes upon. These six principles came to be recognized as unchangeable and sacrosanct. The interaction of these foundational national principles came to be called Kemalism. It underlined by Kissinger in his book in 2014. The term of Kemalism or Atatürkçülük as an ideology was coined by Ahmet Javad, the Azerbaijani Turkish linguist, translated and written in 1930. In his article about the Great Turkish Revolution, Ahmet Javad described Mustafa Kemal as a great guide, and he explained the content of Kemalism. The six principles of the Turkish Republicanism were enumerated in the Republican People's Party statutes of 1935, and they were incorporated in the Constitution of 1937, which remained in effect until 1961, then only to be reformulated with slight modifications. Echoing the Ottoman reform program of the 19th century known as Tanzimat, Turkish founders borrowed particular institutions of Kemalism, especially laicism, from the French and Swiss systems in order to overturn usage of Islamic canon law. Other practices emerged from the influence of rural peasant groups. The unified country was definitely one of the main achievements of the Republican People's Party under the leadership of Mustafa Kemal Atatürk. In 1924, the Republic of Turkey abolished the caliphate and the title of protector of the Muslim peoples claimed by Ottoman rulers, and replaced religious schools with Western type of schools. The nationalist Turkish writer Ziya Gökalp acknowledged in 1923 that even Turks in Anatolia, the putative heartland of Turkey, did not think of themselves as Turks. Founded by Mustafa Kemal Atatürk at the time of the Turkish Constitution of 1924, the Republican People's Party drew on the Ottoman concept of Osmanlılık and insisted that anyone who supported Turkish national independence and the supremacy of the laws, more than loyalty to own family, own tribe, own class, or religious community, could enjoy Turkish citizenship. At the Lausanne Conference, of 1923, İsmet İnönü, you know, the Turkish foreign minister at that time, affirmed the desire of Turkish nationalists to seek a homogeneous, unified homeland and a collective cultural identity through a shared memory of Turkish independence and a common destiny. Arguably, statism, devletçilik, was a main achievement of Atatürk and his followers, provided for government control of economic modernization. Sarah Hanım, bizi istedim. Reglamento uyalım lütfen. Okay. So I sum up. Of course, I would like to, so I skip to talk about education and other reforms and women rights, but just sum up his greatness. Mustafa Kemal Atatürk obtained huge democratic achievements in the Turkish society, but even indirectly for the whole humanity, and his leadership must be highly evaluated. Atatürk opened the country to Western values. The protectionism enclosed economic system and political and cultural inclination towards the West, voiced by Mustafa Kemal, led to the inner development of the country.
Atatürk remains an important figure in the political and social landscape in Turkey and all other Turkic countries even today. The changes provided by Atatürk came at the right time to keep the country between the strongest developed countries in the world. Most of Kemalist scholars who have studied the Kemalist modernization in the early Republican era have given a huge credit to Mustafa Kemal as establishing a democratic regime in Turkey. Thank you for your attention. Elham, çok sağ olun. Teşekkür ederim. İndi ise sırada Gülcün Hanım var, Gülcün Guliyeva. Gülcün Guliyeva siyasi ilimler üzere felsefe doktorudur ve Bakı Dövlet Üniversitesi'nin müellimidir, müellimesidir diye. Gülcün Hanım, burada mısınız? Bəli, buradayım İlkin müəllim. Deməli, ilk öncə konferans iştirakçılarının hər birini salamlayıram. Konferansın gedişində hər birinə uğurlar arzulayıram və konferansı təşkil edənlərin hər birinə özümün dərin minnətdarlığımı bildirirəm ki, məhz belə bir dahi şəxsiyyətin 140 illik yubileyini keçirir və yubiley ərəfəsində də məhz Atatürk ilə bağlı azacıq da olsa söz demək imkanı bizə yəni ki, nəsib olub. Ona görə hər birinizə təşəkkür edirəm. Və mən sözümü... Çox sağ olun. Öncəliklə, xoş gəldiniz. Çox sağ olun. Çıxışdan başlamazdan önce bir daha herkese xatırladım ki, yani en çok 7-8 dəqiqə ilə mən çalışacağım ki, bəli, mən çalışacağım ki, reqlamentin qaydalarını pozmayayım. Yani kısa konkret olarak. Ve mən İngiltərənin baş naziri Lloyd George'un deməli sözləriylə, fikriylə başlamaq istəyirəm öz çıxışıma. Dostlar, yüzyıllar nadir hallarda dahi yetiştirir. Bir talihsizliyimizə baxın ki, o büyük dahi çağımızda Türk millətinə nəsib oldu. Bu sözler 1922 ildə Anadolu'da siyaseti iflasa uğrayan İngiltərənin baş naziri Lloyd George'un parlamentdə parlamentarlar qarşısında söylədiyi çıxışındandı. Doğrudan da gurur verici sözlerdi Atatürk haqqında. Bu sözler hansısa bir Türk və yaxud da Türkə dost olan dövlətin nümayəndəsi tərəfindən söylənməyibdi. Bu sözleri Türk dövlətini məhv etmək, onu paramparça etmək istəyən bir dövlətin baş naziri tərəfindən söylənilir. Atatürk bugün dünyanın gücləri olan dövlətlərin hər biri ilə demək olar ki, üz-üzə gəldi. Bütün dünyaya Türk millətinin gücünü, iradəsini, əzmini, onu məğlub etməyi mümkünsüzlüyünü göstərdi. Və George'un sözlərinə əsaslanaraq tam belə əminliklə deyə bilərəm ki, hər bir xalqın böyüklüyünü yalnız onun sayı, mədəniyyəti, siyasi, iqtisadi sahədə uğurları ilə deyil, eyni zamanda bəşəriyyətə bəxş etdiyi nadir şəxsiyyətləri ilə bəyan etmək olar. Heç bir mübaliğəyə yol vermədən müasir Türkiyə Cümhuriyyətinin qurucusu Mustafa Kemal Atatürk 20-ci əsrin dünya tarixinin ən böyük şəxsiyyətlərindən biri hesab olunur. Mustafa Kemal Paşa həm min illər ərzində formalaşmış Türk formulunun həm də dövrünün yetirməsi kimi tarixə düşür. Bununla belə böyük öndər həm övladı olduğu millətinin tarixinə, həm də dövrünə böyük təsir göstərmişdir. Məhz onun zəkası, öndərlik bacarığı böyük bir milləti məhv olmaqdan qurtarmış, Osmanlı imperiyasının xarabalıqları üzərində yeni Türk Cumhuriyyətinin yaranmasına səbəb olmuşdur. Mustafa Kemal Atatürk'ün siyasi duhasını sübut edən əsas cəhət onun zamanı qabaqlayan fikirlərə və dünya görüşünə təbii ki sahib olması idi. Hələ Sovetlər Birliyinin mövcudluğu dövründə onun Türkiyə Cumhuriyyətinin 10 illiyinə həsr olunmuş deməli iclasda bir çıxışını xatırlatmaq istəyirəm ki, həmin çıxışda Atatürk qeyd edirdi ki, bugün Sovetlər Birliyi dostumuz, qonşumuz, müttəfiqimizdir və bu dostluğa ehtiyacımız vardır. Fəqət sabah nə olacağını kimsə deyə bilməz. O da Osmanlı, Avstriya, Macaristan kimi parçalana, kiçilə bilər və İndi əlində möhkəm tutduğu xalqlar, millətlər onun əlindən çıxıb qaça bilərlər və təbii ki, burada bu dönəmdə Atatürk konkret olaraq SSR-nin tərkibində olan 5 türk dilli dövlətə işarə eləyirdi və bu ona bariz nümunədir ki, hətta Azərbaycanın işğalından sonrakı devirlərdə belə Atatürk Azərbaycanla bağlı demək
Azərbaycanı fikirləşirdi, Azərbaycanı bir and olsun ya da yadından çıxarmırdı. Məsələn, mən bir Azərbaycan vətəndaşı olaraq həmişə Naxçıvan deyəndə Atatürk yadıma düşür. Atatürk deyəndə isə Naxçıvanı xatırlayıram. Naxçıvanı tarixdə Atatürk Türkün qapısı adlandırmışdı və təbii ki, bugün Naxçıvanın bu statusda qalmağında, Azərbaycanın tarixi torpaqları kimi qalmağında hər bir azərbaycanlı Atatürkə borcludur. Məhz onun çətinlik də olsa, hətta Azərbaycanın işğalından sonra Sovet İmperiyası ilə, Rusiya Federasiyası ilə Qars-Moskva müqavilələrini bağlanması və bu müqavilədə digər Türkiyə dövlətləri kimi Naxçıvanın da müstəqilliyini deməli əldə etməsi onun həqiqətən Azərbaycan xalqına, Azərbaycan dövlətinə olan böyük sevgisindən, marağından irəli gəlirdi. Və təbii ki, əgər məsələn Atatürk olmasaydı, konkret olaraq Türkiyə Cümhuriyyəti həmənki vaxtlarda Qars-Moskva müqavilələrinin bağlanmasında bizə yardımcı olmasaydılar, biz də digər tarixi torpaqlarımız olan Göyçə, Zəngəzur, Dərələyəz mahalları kimi məhz Naxçıvanı da itirə bilərdik və təbii ki, biz bugün Naxçıvanın bugünkü statusunda Atatürkə borçluyuq. Atatürk haqqında ümumiyyətlə tarixdə 400-ə yaxın, konkret olaraq 378 əsər yazılıbdır. Onun haqqında məsələn dünyanın məşhur 100 insanları sırasına da yer alır Atatürk. 1978-ci ildə Atatürk'ün 100 illiyi UNESCO'nun üzvü olan 152 ölkə tərəfindən deməli təntənəli sürətdə qeyd olunurdu və həmənki vaxtda məsələn bu təklif irəli sürüləndə İsveç nümayəndəsi ayağa qalxır və deyir necə yəni dünyada nə qədər lider olubdur? Məgər biz hər bir liderin deməli yubileylərini mi keçirməliyik? Həmənki vaxt isə Rus nümayəndəsi əlini tribunaya çırparaq qeyd eləyir ki, bu gənc nümayəndəyə başa salın ki, Atatürk digər liderlərdən deyil. Və artıq səs vermə zamanı İsveçli nümayəndə ayağa qalxaraq bildirir ki, mən bütün deməli konfrans iştirakçılarından üzr istəyirəm. Mən Atatürk'ü tədqiq elədim, Atatürk'lə bağlı geniş tədqiqat apardım, onu tanıdım və sizdən üzr istəyərək məhz həmin deməli yəni ilk imzanı özümün atacağını söyləyərək məhz ilk imzanı da özü atır və təbii ki bu UNESCO tarixində demək olar ki, ilk və tək hadisədir ki, təklifin əleyhinə səs verən və yaxud da bir tərəf qalan ölkə olmamışdır. Tədbirdə iştirak edən 152 ölkənin, 152-sinin də nümayəndəsi məhz həmin sənədi bir mənalı şəkildə imzalamışdılar və 1981-ci il hamımızın bildiyimiz kimi UNESCO-nun tarixində Atatürk ili kimi qəbul olunmuşdu. Sonra, məsələn, Hitlerin Atatürklə bağlı söylədiyi fikir mənim üçün çox maraqlıdır. Həmin fikri də, məsələn, hər birinizin xatırlatmaq istəyirəm. Mustafa Kemal bir millətin bütün vasitələrindən, deməli, məhrum edilsə, özünü qurtaracaq vasitələri yarada biləcəyini ispat edən bir adam olmuşdur. Təbii ki, tarixdə Roosevelt'in rolu danılmazdı. Hətta Roosevelt çox təəssüflə öz xatirələrində yazırdı ki, mən Atatürklə heç vaxtı deməli görüşə bilmədim. Amma o həmənki vaxtlarda SSRİ-nin Xarici İşlər Naziri işləmiş Litvinovdan soruşur ki, sizcə Avropanın ən önəmli, ən dünya görüşlü, ən ağır şəxsiyyəti kim olubdur? Litvinov da deməli həmin cavabı heç də tərəddüd etmədən onun cavabına, deməli sualını belə cavablandırmışdır ki, bu deməli Avropanın ən dəyərli, ən ağır çəkisi ağır olan şəxsiyyəti lideri məhz Atatürk hesab olunur və Roosevelt də həmin deməli Litvinovun cavabını bir mənalı sürətdə qəbul edərək bildirmişdi ki, mən sizdən həqiqətən də məhz sualımın cavabına Atatürk'ü göstərəcəyinizi bildirmişdim. Sonra məsələ mənim üçün çox maraqlı və önəmli bir hadisədir ki, bir ingilis jurnalisti Atatürk'dən müsahibə götürəndə həmənki dönəmlərdə soruşur ki, siz Millətlər Liqasına daxil olacaqsınızmı? Atatürk ona cavab verir ki, əgər Millətlər Liqası özlərinin qanunlarını
qanunlarında dəyişiklik edərlərsə və bizi dəvət edərlərsə, biz onların dəvətinə baxacaq. Yəni, biz Millətlər Liqasına qəbul olunmaq üçün müraciət etməyəcəyik və təbii ki, bu da Atatürk'ün tarixdə hansı rola malik olduğunu bir daha təsdiqləyir və təbii ki, Millətlər Cəmiyyəti bu da hər birimizə tanışdır ki, yəni hər birimizə məlumdur ki, özünün qanunlarında dəyişiklik etdi və Türkiyəni Millətlər Liqasına deməli qəbul üçün müraciət etdiyi məhz ilk ölkə oldu ki, məhz Türkiyə Millətlər Liqasına daxil olunsun. Yəni, vaxtın azlığını nəzərə alaraq, mən Atatürk'lə bağlı özümün məqaləmdə daha geniş deməli, məsələləri işıqlandırmışam. Azərbaycanla, xüsusilə onun Azərbaycan olan sevgisindən, Azərbaycan xalqının Atatürk sevgisindən, Atatürk məhəbbətindən, yəni ki, ətraflı olaraq yazmışam və bir məsələni də xüsusi olaraq, son olaraq, yəni ki, bunu vurğulamaq istəyirəm ki, təbii ki, bugün Cənubi Qafqazdakı mövcud qüvvələr düzəninin saxlanılması üçün güclü Türkiyəsiz, nə də güclü Azərbaycansız bu mövcud ola bilməz. Bugün deməli, dünyanın Cənubi Qafqazdakı dünya nizamını deməli, saxlaması üçün hər iki ölkənin varlığına ehtiyac duyur dünya dövlətləri və təbii ki, biz bu 44 günlük müharibənin gedişində də bir daha inandıq ki, həqiqətən də o əsrin əvvəllərində Atatürk'ün qoyduğu sevginin məhəbbəti bugün Rəcəb Tayyip Erdoğan davam etdirdi və təbii ki, biz onu da məsələn vurğulamalıyam ki, Atatürk'ü sevdiyimiz qədər həqiqətən də bugün qürur verici bir haldır ki, qürur verici bir hissdir ki, məhz Azərbaycan xalqının qəlbində bugün o Atatürk qədər olmasa da, deyə bilərəm ki, ondan da az olmayan bir sevgini məhz bugünkü Türkiyə lideri, Türkiyənin dövlət başçısı Rəcəb Tayyip Erdoğan qazandı. Hər birinizə təşəkkür edirəm və konferansın işinə uğurlar arzulayıram bir daha. Çox sağ olun hikmət. Gün xanım, çox sağ olun dəyərli məlumatlar üçün. Sırada Solmaz xanım var. Solmaz Sadıqova, Bakı Dövlət Universitetinin müəlliməsidir. Tarix üzrə fəlsəfə doktoru, dosent. Solmaz xanım Sadıqova. Buyurun, Solmaz xanım, buradasınız mı? Çox sağ olun, İlkin müəllim. Təşəkkür edirəm mənə söz verdiyiniz üçün. Bütün Türk dünyasının qüruru olan böyük Atatürk'ün anadan olmasının 140 illik yubileyinə həsr olunmuş tarixdə şəxsiyyət adlı 14-cü beynəlxalq elmi simpozyumda hamını salamlayıram. Konferansın işinə uğurlar diləyirəm və bütün təşkilatçılara, xüsusilə Elladə xanım Gərayzadəyə təşəkkürümü və minnətdarlığımı bildirirəm. İcazənizlə mən öz məruzəmə başlayıram. Deməli, mənim qeyd etdiyiniz kimi Mustafa Kemal Atatürk'ün irsinin tədqiqində informasiya resurslarının roluna həsr olunmuşdur. Deməli, Mustafa Kemal Atatürk Türkiyə Cumhuriyyətinin qurucusudur. Mustafa Kemal Atatürk'ün haqqında burada çox geniş danışıldı. Mən də vaxtı nəzərə almaqla çalışaram ki, birbaşa elə mövzuya keçim, həm də qısa qeyd edeyim fikirlərimi. Mustafa Kemal Atatürk deməli Türk dünyasının lideridir. Onun haqqında bir sıra əsərlər çap olunub. Eyni zamanda bildiyimiz kimi informasiya resursları iki cürdür. Bir var ilkin mənbələr, bir də var ikinci dərəcəli mənbələr. Yəni ilkin mənbələrdən məsələn Mustafa Kemal Atatürk'ün irsinin tədqiqində çap olunmuş ayrı-ayrı sənədlərin, əsərlərin böyük rolu var. Yəni Mustafa Kemal Atatürk Osmanlı Türk Paşa, Marşal, islahatçı, siyasətçi və dövlət xadimidir. Ölkəsində monarxiyanı ləğv edərək respublikanı qurdu və 1923-cü ildən 1938-ci ilə dək vəfatına qədər prezident vəzifəsini icra etdi. Azərbaycanın sevinci bizim sevincimiz, kədəri bizim kədərimizdir.
Azərbaycan bizim qardaşımızdır. Heç nəyə baxmayaraq ona yardım etmək borcumuzdur. Sözlərini Mustafa Kemal Atatürk 1921-ci ildə Azərbaycan SSR-nin Türkiyədəki təmsilçisi İbrahim Əbilovun etibarnaməsini qəbul edərkən demişdir. Bu sözlər Atatürk'ün Azərbaycan haqqında işlətdiyi ən məşhur fikirlərindən biridir. Ulu Öndər Heydər Əliyev Türksoy Təşkilatının 19-cu toplantısının iştirakçıları ilə görüşündə, yəni bu görüş 2003-cü il 6 fevralda olmuşdu. Orada demişdi, Türkiyədə Türk dilinin inkişaf etdirilməsi Böyük Atatürk'ün adı ilə bağlıdır. Bugünkü Türk dilinin yaranması Böyük Atatürk'ün xidmətləridir. Mən Azərbaycanda Atatürk mərkəzi yaratmışam. Çünki Atatürk təkcə Anadolu türklərinin deyil, o bizim hamımızındır. Mən Anadolu Türk dilinin nə qədər ağır vəziyyətdə olduğunu bilirdim. Əgər Atatürk dil haqqında qərar qəbul etməsəydi, bugün belə gözəl Anadolu türkçəsi olmazdı. Ona görə dil, dil, bir də dil. Bundan başqa Ulu Öndər Heydər Əliyev Atatürk haqqında dediyi fikirlərdən birində sizin nəzərinizə çatdırım ki, o qeyd edir ki, çox məmnunam ki, mənim təşəbbüsümlə Azərbaycanda Atatürk Mərkəzi artıq fəaliyyət göstərir. Mən çox böyük bir professoru həmin mərkəzə başqan təyin etdim. Bu bizim parlamentin millət vəkilidir. Onlara çox gözəl və tarixi bir bina verdim. Ümumili lider Heydər Əliyev demişdir və möhtərəm prezidentimiz Ulu Öndərin layiqli varisi İlham Əliyev isə demişdir ki, burada mən ümid edirəm və əminəm ki, burada Azərbaycanda fəaliyyət göstərəcək Atatürk mərkəzində Atatürkün tarixi irsi öyrəniləcək və təbliğ ediləcəkdir. Mən Atatürk mərkəzinə uğurlar arzulayıram. Sizin hamınızı bu tarixi hadisə münasibəti ilə təbrik edirəm. İlham Əliyev, Azərbaycan Respublikasının prezidenti. Nəzərinizə çatdırım ki, əziz konferans iştirakçıları, Azərbaycanda Atatürk Mərkəzi, Türk dünyasının böyük öndəri, Türkiyə Cumhuriyyətinin banisi və ilk prezidenti Mustafa Kemal Atatürk'ün Türk xalqlarının tarixində tutduğu mühüm yeri nəzərə alaraq Atatürk irsinin, ümumiyyətlə Türk tarixi və mədəniyyətinin daha dərindən öyrənilməsi və təbliğ olunması məqsədi ilə Azərbaycan Respublikası Prezidentinin 9 Mart 2001-ci il tarixli 641 nömrəli sərəncamına əsasən yaradılmışdır. Azərbaycan Respublikası Prezidentinin 13 Avqust 2001-ci il tarixli 555 nömrəli fərmanı ilə mərkəzin əsasnaməsi təsdiq edilmişdir. 2004-cü il aprel ayının 4-də Aprel ayını istəyirəm, onunda Azərbaycanda Atatürk Mərkəzinin təntənəli açılış mərasimi olmuşdur. Mərkəzin əsas vəzifəsi Türkiyə Cumhuriyyətinin banisi və ilk prezidenti Mustafa Kemal Atatürk'ün Türkiyəli xalqların tarixində tutduğu mühüm yeri, onun xalqlarımızın inkişafındakı rolunu, ümumiyyətlə Türkiyəli xalqların tarixi və mədəniyyətinin fundamental şəkildə hər tərəfli tədqiqi və onların zəngin irsinin təbliğ olunmasıdır. Bundan başqa ilkin mənbələrə misal olaraq, məsələn, Heydər Əliyev Atatürk haqqında kitabını qeyd edə bilərik ki, bu da Atatürk Mərkəzi tərəfindən çap olunmuşdur. Tərtib eləyəni, toplayanı Səfalı Nəzərli 2003-cü ildə çap olunub və öz sözün müəllifi Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Professor Nizami Cəfərovdur. Mustafa Kemal Atatürk UNESCO tərəfindən 20-ci əsrin bir nömrəli şəxsiyyəti elan edilmişdir. Heydər Əliyev böyük öndəri həmişə özü üçün örnək qəbul etmiş, onun təcrübəsindən daim bəhrələnmişdir. Bunun nəticəsidir ki, Heydər Əliyev 1999-cu ildə Atatürk Beynəlxalq Sülh mükafatına, 2002-ci ildə isə Baş Müəllim Atatürk mükafatına layiq görülmüşdür. Bundan başqa kitabda Heydər Əliyevin Atatürk haqqında söylədiyi dəyərli fikirlər toplanmışdır. Kitaba Azərbaycanda Atatürk Mərkəzinin müdiri Professor Nizami Cəfərov ön sözdə qeyd edir ki, Atatürk Türk xalqının, Türk dövlətçiliyini, Heydər Əliyev Azərbaycan xalqını, Azərbaycan dövlətçiliyini xilas etmişlər və bu həcmcə kiçik olduğu qədər
məzmunca böyük kitabda bir milli xilaskarın başqa bir milli xilaskar barədəki düşüncələri toplanmışdır. Bundan başqa ilkin mənbələrə misal olaraq, məsələn, Türkiyənin Diyalog Avrasiya platformunun yayınçılıq nəşriyyatı, Hidayət Orucovun Heydər Əliyev Azərbaycanda Milli Siyasət kitabı Türk dilində 2010-cu ildə çap olunmuşdur. Türk dilli oxuculara ərmağan olunan kitab müəllifin Ekiz Qardaşıma adlı ön sözü ilə açılır. Oxucuya kitab olan ilk sözdə Azərbaycan-Türkiyə münasibətlərinin milli mənəvi kökləri xatırlanır. Azərbaycanın sevinci sevincimiz, kədəri kədərimizdir deyən Atatürk'ün, biz bir millət iki dövlətik deyən Ulu Öndər Heydər Əliyevin konseptual fikirləri istiqamətində hazırki əlaqələrin bəzi aspektlərinə toxunulub. Bundan başqa bu ilkin mənbələri, məsələn, Fərqanə Hüseynovanın müstəqillik dövründə Azərbaycan-Türkiyə əlaqələrinə həsr olunmuş kitabını və bir sıra sayısız hesabsız ilkin mənbələri misal çəkə bilərik. Bundan başqa məlumdur ki, kitab hər hansı mövzuya dair kitab nəşr olunursa, onun bibliografiyasına da ehtiyac olur. Yəni, onun ikinci dərəcəli mənbələri yaranır ki, bu da sənət informasiya tələbatçısı arasında o maniyələri, o vaxt itkisini aradan qaldırır. Buna görə də elə çap olunmuş göstəricilərə misal olaraq, məsələn, Mustafa Kemal Atatürk'ə həsr olunmuş bir sıra bibliografik göstəriciləri vardır ki, bibliografik resurslar vardır ki, Türkiyə tarixi üçün qiymətli mənbələrdən hesab olunur. Türkiyə Milli Kitabxanası 1981-ci ildə Atatürk'ün anadan olmasının 100 illiyi münasibəti ilə Atatürk'ün bibliografiyalarının bibliografiyasını çap etdirmişdir. Annotasiyalı göstəricilə Atatürk'ə nəzər alaq. Başsa müəllim. Bunun imkanları nədir yani, deyə xahiş edirəm ikinləşdirək. Bəli, Atatürk'ün bibliografiyası, sonra bu bibliografik göstəriciləri çox saymaq olar və bütün bu göstəricilərdə eyni zamanda məsələn dövr mətbuat səhifələrində də bu göstəricilərdə Kemalçılar inqilabına və Atatürk'ə aid bütünlükdə Somos xanım, səsiniz getdi. Səsiniz getdi, siz duyamırıq. Atatürk'ə həsr olmuş 2002-ci ildə Atatürk Mərkəzi tərəfindən buraxılmış Azərbaycan Türkologiyası 1920-1938-ci illər adlı vəsaiti qeyd eləyə bilərəm ki, bu vəsaitin də tam təhlilin, yəni indi də olmasa çap olanda ya elektron versiyasında yəni konferans iştirakçıları maraqlananlar oxuya bilərlər, öz fikirlərini də bildirə bilərlər. Yəni mən bu göstəricinin sırf axıra qədər analiz eləyib bütün elm sahələrinə dair 20-ci ildə 38-ci ilə qədər çıxan o kitabların, o mənbələrin doğrudan da çox qiymətli bir arxivi yaranmışdı sanki. Yəni, biraz da öz göstərici haqqında, bibliografik göstərici haqqında öz mütəxəssis fikrimi də bildirmişəm ki, gələcəkdə o mərkəzdə çap olan göstəriciləri peşəkar bibliograflarla məsləhətləşmək daha yaxşı olar. Çünki onlar bibliografik göstərici deməli, köməkçi aparatı olan mürəkkəb quruluşlu vəsaitdir. Yəni, lazım gələrsə biz onların bu işlərində də yardımcı ola bilərik. Sizin hamınıza öz təşəkkürümü bildirirəm dinlədiyinizə görə və konferansın işinə uğurlar diləyirəm. Çox sağ olun. Çox sağ olun, Sonmaz xanım. Bir təşəkkür edirik. Arkadaşlar, çox xahiş edirəm ki, yəni reqlament uyalım. Çünki artıq biz bir saat demişdik, bir saat keçdi. Demək ki, proqramda dəyişiklik olacaq. Ona görə də uymamız lazım proqrama. İndi isə sırada Esmira xanım var. Esmira Cəfarova, siyasi elmlər üzrə fəlsəfə doktoru, Mingəçevirdən qatılmışdı aramıza. Esmira xanım, buyurun. Çox sağ olun, təşəkkür edirəm söz verdiyiniz üçün. Ancaq biz mövzunlə bağlı müəllimin çıxış edəcəyini təklif etmişdik. Çünki hər kimiz birgə ortaq məqaləmizdir. Etiraz etməsə İlham müəllim təqdimat eləsin. Buyursun, buyursun. İlham müəllim buradadırsa buyursun, sıxıntı yox. Buradadır, buradadır, bəli. Minnətdarım, hamınızı salamlayıram ilk növbədə.
Mingəçevir Dövlət Universitetinin direktorunun hörmətli Şahin müəllim adından hər birinizi salamlayıram və ilkin müəllimə Yelladı xanıma öz minnətdarlığımı bildirirəm ki, belə gözəl bir tədbiri hazırlayıb ərsəyə gətiriblər. Yəni, həqiqətən də möhtəşəm bir hadisədir bizim həyatımızda. Və burada məndən əvvəl çıxış eləyən natiqlər dönə-dönə qeyd elədilər ki, möhtəşəm şəxsiyyət olan Atatürkə çoxlu sayda əsərlər, çoxlu sayda kitablar həsr olunmuşdur. Yəni, bu deməkdir ki, kiçik bir konferansa belə bir dahi şəxsiyyət haqqında informasiyanı yerləşdirmək mümkün deyil. Yəni, bunu mən də edə bilmərəm. Ona görə də hörmətli İsmina müəllimə ilə təqdim elədiyimiz deməli, məqalədən, elmi məqalədən Atatürk pasiyonarlığının ən parlaq nümunəsidir mövzusunda bir qismi deməli, təqdim eləmək istəyirəm. Burada mən Atatürk şəxsiyyətinə pasiyonarlıq mövqeyindən qısaca təhlil vermək istəyirəm. Amma əvvəlcə qeyd edeyim ki, pasiyonarlıq nə deməkdir? Yəni, bu, ola bilsin ki, bu sahədə neofitlər var, ola bilsin ki, onlara məlum deyim. İş burasındadır ki, pasiyonarlıq nəzəriyyəsi məşhur Rus alimi Lev Nikolayeviç Gumilyova məxsusdur və çox maraqlı bir nəzəriyyədir. O nəzəriyyədə iddia olunur ki, etnogenezin formalaşmasında və inkişafında şəxsiyyətlərin rolu bir nömrəli faktor kimi ortaya çıxır və həmin nəzəriyyədə çox maraqlı məqamlara toxunulur. Məsələn, kütləvi mutagen hadisələrin nəticəsində, yəni pozitiv anlamda mutagen hadisələrin nəticəsində və səmavi iradənin, yəni tanrının diktəsi altında millət möhtəşəm şəxsiyyətlər yetişdirir və xüsusilə də o məqamdakı o hansısa bir formada, yəni həm ola bilsin mənəvi və yaxud digər sahələrdə böhran keçirir. Bax, həmin məqamda tanrı və təbiət həmin şəxsiyyətləri o millətlərə bəxş eləyir və onları ixlas yoluna çıxartmağa kömək eləyir. Bax, bugün bəhs etdiyimiz möhtəşəm şəxsiyyət, yəni 100, anadan olmasın 140 illik yübileyi qeyd olunan şəxsiyyət Atatürk tanıdığımız, Atatürk kimi tanıdığımız Mustafa Kemal Paşanın da şəxsiyyətinin təhlili məhz bax buna əsaslanır, yəni pasiyonarlığa əsaslanır. Pasiyonar kimdir? Pasiyonar xalqın, millətin və yaxud etnosinin içərisindən çıxmış, fövqəladə əqli və fiziki imkanlara malik olan insandır. Yəni bununla bitmir. O həm də mövcud situasiyada baş verən hadisələri özünün, toplumun, millətin, xalqın maraqları naminə deməli, istifadə etməyə hazır olan şəxsdir. O, necə deyirlər, Rubikon qarşısında donub qalmır, Rubikonu daim keçməyə hazır olan şəxsiyyətdir. Və pasiyonarlıq nəzəriyyəsində qeyd olunur ki, pasiyonarlardan başqa marturlar da, yəni etnogenezin formalaşmasında marturlar da vardır. Yəni marturlar, martur sözünün latın dilində tərcümədə mənası şəhid deməkdir, yəni şahid deməkdir. Yəni bu da o şəxslərdir ki, yəni onların artıq genetik kodunda vətən naminə və yaxud ali bir ideya naminə özünü qurban vermək deməli hissi var, duyğusu var. Yəni tarix şəraiti yetişəndə o mütləq ya şəhid olacaq, ya qazi olacaq. Və bunlar əslində paralel şəkildə inkişaf eləyən məqamlardır. Amma bugün bəhsi gedən o möhtəşəm şəxsiyyətin, yəni Atatürkün böyüklüyü, möhtəşəmliyi ondan ibarətdir ki, o bax marturluğu və pasiyonarlığı özünün şəxsiyyətində birləşdirən bir insandır. Yəni, təkcə ayrılıqda martur və yaxud təkcə ayrılıqda pasiyonar deyil. Yəni, o həm rəhbər kimi yüksək intellektual imkanlara malikdir, həm də öz canını vətən yolunda, xalq yolunda yüksək ideallar naminə qurban verməyə hazır olan şəxsdir. Yəni, təsadüf deyil ki, Mustafa Kemal qazi deməli, statusu daşıyır. Yəni, qazi o deməkdir ki, yəni, mücadilədə, qazavatda konkret bir məqama yetişmək, konkret bir pilləyə yetişmək, hətta ola bilsin ki, yəni, o şəhidlik məqamında da yetişə bilərdi. Yəni, bax, bu şəxsiyyətlər, ona görə bayaq natiqlər danışanda qeyd edirdilər ki, Avropada ayrı-ayrı dövlət başçıları, siyasi establishmentin nümayəndələri təklif edirlər ki, yəni bir nömrəli şəxsiyyət kimdir və o mübahisədə ortaya çıxır ki, yəni o həqiqətən də Atatürkdür. Bax, bunun da səbəbi var. Bunun səbəbi ondan ibarətdir ki, Atatürk həm
cəbhədə, yəni ki, bax, əlində silah martovluq zirvəsinə ucalmağa hazır olan şəxsiyyətdir. Həm də ki, dövləti, milləti düşdüyü situasiyadan sülh yolu ilə çıxardan və onu, onun istiqbalını, gələcəyini və uğurlarını təmin etməyə qadir olan şəxsiyyətdir. İndi niyə məhz Türk etnosunun içərisindən çıxıb belə şəxsiyyətlər? Yəni, ümumili lider Heydər Əliyev, Atatürk və çoxlu sayda şəxsiyyətlər. Hal-hazırda müasir dövrümüzdə Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin timsalında, Türkiyə Respublikasının prezidenti Recep Tayyip Erdoğan'ın simasında həqiqətən də bax, bu ənənə davam edir. Bu, biz onu gözlərimizlə görürük. Çünki onlar Türk etnosunun adını tarixə yazırlar. Türk etnosunun həqiqətən də super etnos olmasını bir daha təsdiq edirlər və bu çox möhtəşəm bir hadisədir. Qumilyov pasiyonarlıq nəzəriyyəsində iddia edir, daha doğrusu göstərir ki, ayrı-ayrı dövrlərdə, yəni ən qədim dövrlərdən başlayaraq müasir tarixə qədər ayrı-ayrı dövrlərdə müxtəlif xalqlar və etnoslar və onların içərisində çıxan əlbəttə ki, şəxsiyyətlər, yəni o fenomenal şəxsiyyətlər xalqı çox yüksək bir pilləyə çatdırmışdır. Bununla əlaqədar Türk etnosunun iki pasiyonarlıq dövrünü deməli Qumilyov qeyd eləyir. Bu birinci dövr deməli eramızın 4-cü əsrindədir ki, orada xalqların deməli böyük köçü baş verir və Avropada ümumiyyətlə etnik siyasi proseslər baş verir. Yəni xalqların köçməsini, yeni xalqların, yeni millətlərin yaranmasına təkan verən bir hadisədir. Digər bir hadisə 13-cü əsrin sonu kimi göstərilir. Daha doğrusu pasiyonarlığın yeni bir dalğası kimi orada da Osmanlı bəyliyinin rəhbərliyi altında məhz bax, bugün Türkiyə adlanan bir məfhum yaranır, yəni möhtəşəm bir məfhum yaranır. Bax, bunu qeyd edir. Amma qeyd edim ki, Qumilyov 1912-1992-ci illərdə yaşayırdı və Atatürk'ü də çox gözəl tanıyırdı. Amma təəssüf ki, o bax, o pasiyonarlıq nəzəriyyəsində həmin o dövrü 1919-cu ildən başlayan o dövrü ki, mayanın 19-unda Atatürk deməli, o azadlıq mücadiləsinə başladığı günü özünün həm də mövlud günü elan etmişdi. O haqda o qeyd eləmir. Amma mən yəni, əslində Qumilyovun fikrini yəni, inkar eləmək istəmirəm. Amma yəni, mən onun yerinə olsaydım, yəni, bax, bu hadisəni yəni, Atatürk'ün siyasi səhnəyə çıxması və onun dünya siyasətində bir ulduz kimi parlamasını xüsusi qeyd eləyərdim və Türk pasiyonarlığının həqiqətən də parlaq bir nümunəsi kimi təqdim eləyərdim. Niyə görə? Çünki ondan əvvəl də Türk pasiyonarlığı bax, özünün o yüksək həddinə çatıbdı. Məsələn, Sultan Səlimin dövründə, Mehmet Fatihin dövründə, Süleyman Qanunun dövründə və s. Amma Atatürk'ün dövründə baş verən hadisələr unikallığı ilə seçilir. Yəni, əgər əvvəlki dövrlərdə baxıb, Türk pasiyonarlığının nümunələri sayılan insanlar Avropanı qılıncla fəth edə bilməmişdilərsə, Atatürk onu laisizm fəth elədi. Özünün intellekti ilə fəth elədi. Özünün təmsil elədiyi xalqı məhz bu intellektual potensialını yüksək həddə çatdıraraq, bax, o dinç yolla, intellektual yolla, əqli yolla fəth elədi. Və bugün Türkiyənin, yəni Türk etnosunun, Türk dünyasının bütün dünyada baş verən proseslərə həllici təsiri də bunu göstərir ki, yəni həyata keçirilən siyasət düzgün siyasətidir və bugün Türkiyə məhz baxan o siyasətin sayəsində Türkiyədir. Və bir məqamı... Çox sağ olun, təşəkkür edirəm. Mümkünsə reklam mentoriyyət eləyək. Yekunlaşdırıram, axırın cümləni deyirəm. Deməli, yekunda yəni qeyd eləmək istəyirəm ki, çox danışmaq olardı və təşkilatçılar yenə də özümün minnətdarlığımı bildirirəm. Yəni, imkan yararsa gələcəkdə yenə də belə tədbirlərdə iştirak eləmək arzusu ilə çox sağ olun, minnətdarım sağ olun. Əlbəttə, yəni, Mustafa Kemal Atatürk haqqında günlərlə danışmaq olar. Təbii ki, bu yazılmış olduqlarınız hamısı məqalə şəklində kitabda yayınlanacaq və digər iştirakçılarımız da oradan onlara oxuyub mən bir daha İlham müəllim təşəkkür edirik. Arkadaşlar, plenar iclasda sonuncu iştirakçımız Ramilə Cəfərli var. Ramilə xanım Azərbaycan Milli Elmlər Akademiyası Çəkişanslıq İnstitutunun doktorantıdır. Ramilə xanım, buyurun, buradasınız mı?
Bəli, buradayım. Buyur Ramla Hanım. Sonuç təksil olduğunuza görə artı reqlam edə bilirsiniz. Sizi dinləyirik. Bəli. İlk öncə hər kəsi sizin simpodiyonu qatılanını salamlayıram. Yəni bildiyimiz kimi bugünkü simpodiyon, yəni tarixdə şəxsiyyət olan, böyük şəxsiyyət olan Atatürk haqqındadır. Atatürk bildiyimiz kimi Qazi Mustafa Kemal Atatürk'ün həyat yolu 1881-1938-ci illəri əhatə edir. Türkiyə Cumhuriyyətinin qurucusu sayılır. Türkiyə dövlət, hərbi və siyasi xadimi olmuşdur Atatürk. 1923-cü və 1938-ci illərdə Türkiyənin Mustafa Kemal Paşa Atatürk prezidenti olmaqla ölkəyə rəhbərlik etmişdi. Atatürk adı ona 1934-cü ildə Türkiyə Böyük Millət Məclisinin qərarı əsasında verilmişdi. Mustafa Kemal Atatürk Birinci Dünya Müharibəsi zamanı Dardanel Boğazının müdafiəsində şücaətli göstərərək general rütbəsi və paşa titulu almışdı. 1919-cu ildə Anadolu'da başlayan və sonra onun adı ilə adlandırılan Kemalçılar hərəkatına başçılıq etmişdi. Anadolu ordusu İstanbul'u işğal edəndən və İngilislər Məclis və Mətbuatxananın, yəni Deputatlar Palatasını dağıtdıqdan sonra Atatürk 1920-ci ildə aprel ayının 23-də Ankara'da yeni parlament Türkiyə Böyük Millət Məclisini yaratmışdı. O, Millət Məclisinin və təşkil etdiyi hökumətin sədri seçilmiş və İngiliz Yunan müdaxilətçilərinə qarşı milli azadlıq müharibəsinə rəhbərlik etmişdi. 1922-ci ildə bildiyimiz kimi Atatürkün rəhbərliyi ilə Türk ordusu müdaxilətçiləri tamamilə darmadağın etmişdi. Onun təşəbbüsü ilə 1923-cü il oktyabr ayının 29-da Türkiyə Respublika elan edilmişdi və bununla da Türkiyə Cumhuriyyətinin əsası qoyulmuşdu. Mustafa Kemal Paşa Atatürk o bir sıra islahatlar apararaq ölkənin sürətli inkişafına nail olmuşdu. Bu gündə Türkiyə onun qoyduğu qayda qanunlara hörmətlə yanaşır və ideyalarını həyata keçirir və bugünkü Türkiyənin inkişafı təbii olaraq Mustafa Kemal Paşa Türkün yəni təməlini qoyduğu siyasətlə həyata keçirilir. Hətta Türk şairi Özdemir Asaf 1973-cü ildə Atatürkə şeir həsr etmişdi və həmin şeir 47 il sonra dərc edilmişdi. Gəlin həmin şeirə birlikdə nəzər salaq. Çünki buna dəyər. Atatürk, səni duydum, gəliyor dedilər, durdum, beklədim. Səni gördüm, səni okudum, anlatılanları dinledim. Bir yöndən gəlmişdin, oyunlarımızın içindən geçsin. Bir yönə doğru. Dərslərimizin içindən biz anladıqca yürüdün, az gözüklü yaşadığın yıllar az. Qoca bir Türkiyə için ne zaman geliyor dedilərsə baktım. Her yüz sana döktü, seni gördüm, geliyor dedilər. Bir gün baktım, seni gördüm. O gün bugün gidiyorsun, dönmüş bakmaktayım. Gittikcə sən hep adamlarla adamcıqlar arasından. Gittikcə büyüyorsun gözümdə. Adamlar adamcıqlar arasından seni suyorlar, büyüyorsun. Seni övüyorlar, büyüyorsun. Söylüyorlar, büyüyorsun. Sen gülerdin, yine gülüyorsun. Bir adamdın, bir adamsın. Bir insandan bir insansın. Bir başlangıç, bir son. İyi de kötü de tutulansın. Ben hiç korkmuyorum. Senden, senin geleceğinden, dünyanın her yerinde insan. Büyüğünden, küçüğünden öldürüyor, yaşatıyor sevgiyi. Kimleri seni öldü biliyor, hiç ses etme, ölmesinler korkudan. Bir gün döner dolaşır, 1923. Yani gördüğümüz gibi bütün bu güzel sözler Atatürk'e hasr olunmuştu Özdemir Asaf tarafından 1973-cü ilde. Və təbii olaraq böyük şəxsiyyət olan Atatürkə nə qədər şeirlər, məqalələr, hekayələr, romanlar yazılsa da bu yenə də azlıq təşkil edir dahi şəxsiyyət üçün. Çünki dahi şəxsiyyət olan Atatürkün həyatını, yaradıcılığını, quruculuğunu, təvazökarlığını sözlə ifadə etmək həqiqətən çox çətindir. Bunu yenə də şeirlə ifadə etmək istərdim. Türk atası Atatürkün, adınla başlamış istiqlalımı, səninlə qazandığı tüm zafirləri, canımız, ruhumuz, andımız sensin. Yaşam kaynağımız, ömrümüz sensin. Atatürk'ü 20. əsrin əvvəllərində fəaliyyət göstərmiş müsəlman dünyası siyasi ictimai xadimlərdən fərqləndirən əsas cəhət oydu ki, Heydər Əliyevin müxtəlif münasibətlərlə, dəfnlərlə vurguladığı kimi
ondan ibarətdir ki, o yalnız progresiv ideyalar irəli sürməklə kifayətlənməyib. Həmin ideyaları daim həyata keçirib, icra edib, yəni bununla da kifayətlənməyib. Qurmuş olduğu dövlətin inkişaf edib mühkəmlənməsi üçün tarixi stimullar müəyyən edib. Zəngin ideya qaynaqları aşkar edib. Bu səbəbdən də Türkiyə Cümhuriyyətinin qurucusunun göstərdiyi fəaliyyətin, qəhrəmanlığın ölçüsü 1918-20-ci illər arası Azərbaycan Cümhuriyyətinin rəhbərlərinin gördükləri işlərin ölçüsü ilə heç də müqayisəyə gəlmir. Gözəl cəlb edici ideyalar həqiqətən maraqlı olur. Ən gözəl, ən cəlb edici ideyaları xəyallarında yaradan mütəfəkkirlər çox olub. Lakin həmin ideyaları həyata keçirən siyasi strateqlər isə dünyaya çox az gəlir. Ümumili lider Heydər Əliyev həmişə bu cür əsrarəngiz cümlələrlə böyük şəxsiyyət olan Atatürk'ü anırdı. Mən əmin olduğumu bildirirəm ki, Türkiyə Cumhuriyyəti böyük öndər Mustafa Kemal Atatürk'ün yolu ilə əbədi olaraq gedəcəkdir. Türk xalqı nə qədər ki bu yolla gedəcək, o qədər də uğurlar əldə edəcəkdir. Daha sonra hətta Heydər Əliyevin Böyük Millət Məclisində 1994-cü ildə müəyyən qədər çıxışından yəni bəzi cümlələr, sözlər ifadə eləmək istərdim. Sizin qarşınızda çıxış edərək böyük insan, bütün Türk dünyasının dahi şəxsiyyəti Mustafa Kemal Atatürk'ü bir daha ehtiramla yad edirəm. Onun gördüyü işlərə, onun başladığı yola öz hörmət ehtiramımı bildirirəm. Onun xatirəsi qarşısında baş əyirəm. Türkiyə İslam ölkəsi olsa da heç vaxt demokratiyasından, şərq aləmindən, İslam aləmindən ayrı düşməyib. Bunun da əsasını, təməlini öndərimiz unudulmaz Mustafa Kemal Atatürk qoymuşdur. Mustafa Kemal Atatürk'ün və onun silahdaşlarının qoyduqları yol uzun illərdir ki, davam etdirilir. Onlardan sonra gələn nəsillər Türkiyənin daha da inkişaf etməsi üçün, dünya miqyasında daha önəmli yer tutması üçün böyük işlər görmüşdür. Mustafa Kemal Atatürk bu günləri görmüş və vəsiyyət etmişdir. Əmlə xanım, xahiş edirik, həmən duyalım. Yekunlaşdırıram. Və yaşasın Heydər Əliyevin ifadə etdiyi son cümləni ifadə demək istərdim. Yaşasın Böyük Türkiyə Cümhuriyyəti. Mustafa Kemal Atatürk'ün vəsiyyətlərini yerinə yetirərək irəliləyən Türk xalqının gələcəyinə qardaş kimi inanırıq və ümidvarıq ki, gələcək həyatımızda yeni-yeni uğurlar olacaqdır. Bu qədər. Hər kəsə uğurlar arzulayıram. Çox sağ olun. Çox sağ olun. Dəyərli simpozium iştirakçıları, burada plenar iclasımız başa çatır. Bilirəm, biraz uzun sürdü, amma belə deyək ki, həm sistemindən dolayı, həm də iştirakçıların biraz gec qatılmasından dolayı belə bu qədər sürdü. Əslində, biz plenar iclası 2 saat düşünmüşdük, amma dedik ki, bəzilərə çıxış etməyə bilərlər, bunu 1 saat içində yekunlaşdıracaq, amma maalesef bu şəkildə sonuçlanmadı. Qüsura baxmayın. İndi isə arkadaşlar, plenar iclasımız bitdi. Sistem yönəticisi sizi odalara yönləndirəcək. Buradan özünüz də aşağıda göstərilən odalara girərək Breakout Rooms butonuna basaraq odalara keçə bilərsiniz. Hər kəs öz odasını bilir. Hər kəs deyək ki, ədəbiyyatşünaslıq bölümündə olanlar ora keçsin. Pedagojidə olanlar öz odalarına keçsin. Buradan İki mən üzr istəyirəm. Mən odaları aktiv eləmişəm. Artıq qoşula bilərlər. Tamam. Herkes öz odasına gelsin arkadaşlar. Gibi olmayan işimize devam edelim. Bir de Hüsnü hazırlayabiliyor ki o dilçilikle pedagogika ikisi bir yerde de yani bir yere koşulsunlar. Adlarını Hikmet Mehmet düzeltmiş değil mi onu? Doğru değil mi? Orada göstereyim mi? Bəli, birleştir. Ədəbiyyatşünaslıq, dilçilik ve pedagoji ilimler arkadaşlar bir yok, arada olacak. Yok, öyle değil. İlkin Hoca, elə deyil. Birinci seksiya öz yerində qalır, ikinci və üçüncü seksiya birləşdirilir, Sərxan müəllim aparacaq. İkinci və üçüncü seksiyalar birləşdirilir. Dilçilik və pedagoji elmlər bir yerdədir. Bir yerdədir, hə. Ya hərə öz odasına nereyə tıklayacaqlar İlkin Hoca?
Ha, yola saldım. Biyoloji. Aytekin Zeynalova. Aytekin Zeynalova. Evlada Hanım, biz başlayabiliriz. Bizi gönderdi de otağa ha. Tamam. Hörmətli konferans iştirakçıları, hər birinizi hoş gördük. Səs eşidilir mi? Bəli, etibarla eşidilir. Salam etibarla. Salam, hamınızı yenidən hoş gördük. Konferansın deməli təşkilatçılarına, əmək keçənlərin hər birinə əvvəlcədən təşəkkür edirəm, minnətdarlığımı bildirirəm ki, bu cür dahi şəxsiyyətin demək həyatı ilə bağlı, fəaliyyəti ilə bağlı möhtəşəm bir tədbir, beynəlxalq səviyyədə tədbir təşkil ediblər və biz də bu tədbirdə iştirak etməkdən qürur duyuruq. Şəxsən mən öz adımla deyirəm və hər birinizi də bu tədbirdə görməyimə çox sevinirəm. Azərbaycanın müxtəlif bölgələrinə, müxtəlif elm sahələrinə, müxtəlif elmi ocaqlarına, universitetlərinə iştirak edən nümayəndələr. Hər birinizi salamlayıram. Yəqin ki, bayaqları tədbir açılışında hər bir çıxışçılar ətraflı danışdı Atatürk haqqında və hamımız onu dinlədik. Amma sizdən çox-çox xahiş edirəm, yəqin ki, işi olanlar var, öz mövzumuzla bağlı çıxışlar edərkən reqlamentə diqqətlə fikir verək. Yəni, digər iştirakçılar da narahat olmasın, vaxtın uzanmağı ilə əlaqədar olaraq bəzi problemlər ola bilər, kimin işi var, gücü var, ona götürəm. Işıq keçə bilər, internet kəsilə bilər, bu baxımdan da çalışar ki, həm reqlamentə rəyyət edək və ardıcıl olaraq mövzularımızla bağlı çıxışlar edək. Kazımi Pərviz Firudinov, Bakı Dövlət Universiteti, Tarix və Fəlsəfə Doktoru, Docent, Latin Əlifbası və Türk Xalqları. İştirak edir mi Kazımi Pərviz Firudinov? Yəqin ki, amma mənə dedilər ki, İbrahimova, Pərvanə, Əliyev, Eldar, Məmmədzadə, Vüsal bunlar iştirak etməyəcəklər. Çünki əvvəlcədən bu konferans simpozimdə iştirak eləmək istəyənlərlə müəyyən səbəblərdən iştirak etməyənlər də olacağını demişdilər və qrupda da yazmışdılar. Pərvanə İbrahimova buradadır və mən çıxış eləyəcəm. Yəqin informasiya yanlış verilib. İbrahimova Pərvanə buradadır, da onda çıxış edəcək də. Hə, ola bilər. Ola bilər ki, yəni üzrlü hesab edin. Orada yanlış məlumat ola bilsin ki, pardasa da deyilibdir və mənə də deyirlər və mən qeyd etdim ki, bəli bunlar iştirak etməyəcəklər. Amma ola bilsin. Üzr istəyirəm sizlə. Bizim Vəfa xanım bura qoşula bilmir, ona kömək eləyərdiniz. Vəfa xanım tələsir, mənlə onun yerini də dəyişə bilərsiniz. Əgər imkanınız varsa, mən tələsmirəm, onu tələsən yeri var, amma həm də qoşulmaqda problem yaşayır. Zəhmət olmasa onu ayarlayardır. Hə, onu mən yox, çünki təşkilatçılar qoşurlar. Çünki onlar Zoom proqramı ilə bağlı, orada otaqlar ayrıblar və o Zoom proqramına qoşulmaq üçün də bağlı xüsusi olaraq link də göndərilib və bir də ki,
bir şəkil kimi belə deyək ki, orada zoom işarəsi olan onu göndərdilər. Əgər mümkünsə onun üzərindən basın və orada çıxan otaqlar ki var, zoom recording yazılır. Orada otağın üzərinə tıklayıb baxa bilər. Yəni bizim deməli bölməyə daxil ola bilər, iştirak edə bilər. Sağ ol. Hə, buyurun xanım, buyurun. Kazımi Pərviz yoxsa Firudin oğlu iştirak etmişsə, Ağayeva Xuraman Telman qızı, Bakı Dövlət Universiteti, pedagog gözə fəlsəfə doktoru, docenti. İnformasiya, deməli, konsultingi informasiyasının idarə olunmasının yeni növü kimi. Şey var da bana. Nömrə? Bəli. Ağayeva Xuraman Telman qızı. Buradadır mı Xuraman Telman? Buradayım. Buradayım, bəli. Xuraman xanım. Hamını salamlayıram. Bütün Azərbaycan xalqını Azərbaycan Demokratik Respublikasının yaranması günü münasibətilə təbrik edirəm. 44 günlük Qarabağ müharibəsində tarixi qələbə qazanmış bir ölkənin vətəndaşı kimi tarixi şəxsiyyət olan Atatürk'ün 140 illik yubileyi münasibəti ilə bütün Türk dünyasını təbrik edirəm və konferansın bütün iştirakçılarına uğurlar arzu edirəm. Sizin də qeyd etdiyiniz kimi bugün konferansa həmkanım İradə Bayramova ilə birlikdə təqdim etdiyimiz məruzənin adı informasiya konsaltingi, informasiyanın idarə olunmasının yeni növü kimi adlanır. Və qeyd etmək istəyirəm ki, virtual mühitin günü-gündən genişləndiyi müasir dünyamızda yeniliklərin tətbiqi artıq obyektiv reallığa çevrilmişdir. Biz istəsək də, istəməsək də cəmiyyətin inkişafı ilə bağlı olaraq artıq kitabxana informasiya sahəsinin terminologiyasına yeni anlayışlar, informasiya konsaltingi, informasiya logistikası, kitabxana innovasiyaları kimi anlayışlar daxil olur. Yaşadığımız müasir dövrdə idarə etmənin bütün sahələrində tətbiq olunmağa başlayan informasiya konsaltingi də bu cür yeniliklərdən biridir. İntellektual, elmi nəzəri bilik, peşəkarlıq, yeniliyi tətbiq etmək bacarığı, gələcəyi görmək qabiliyyəti, analitik, məntiqi və diagnostik təhlil metoduna əsaslanan informasiya konsaltingi, son zamanlar kitabxana informasiya həyatımızın bütün sahələri üçün əhəmiyyətlidir. Xüsusilə bugün yeni inkişaf dövrünə yaşayan kitabxana informasiyasına elmi-texniki nailiyyətlərin yeni informasiya texnologiyalarının tətbiq olunması zamanı düşünən beyinlərə, bu sahənin peşəkarlarına böyük ehtiyac var. Azərbaycan Respublikasının ən gözəl bölgələrindən olan Dağlıq Qarabağ regionunun işğalda olduğu dönəmdə 9 mərkəzləşmiş kitabxana sistemi, 927 kitabxana, 4 milyondan artıq kitabxana kolleksiyası qismən düşmən tərəfindən dağıdılmış və məhv olunmuşdur. Hazırda işğaldan azad olunmuş Azərbaycanın dilbər gürşəsi olan Dağlıq Qarabağ, Azərbaycanın mədəniyyət mərkəzi elan olunmuş. Burada kitabxana informasiya sisteminin bərpası üçün yeni layihələr həyata keçirilməyə başlamışdır. Onu da qeyd etmək lazımdır ki, ağsaqqal sözü xeyirli məsləhət, uğurların müvəffəqiyyətinin əsasıdır. Ağıllı, intellektual səviyyəli insanlardan məsləhət almaq bütün tarixi dövrlərdə vacib olmuş və sosial-iqtisadi sahələrin inkişafına təkan vermişdir. Azərbaycanda türək türəkçiyə ver, birini də artıq ver və yaxud məsləhətli don gen olar, böyüksüz yerdə oturma kimi atalar sözləri tez-tez işlənilir. Artıq bütün sahələrin idarə olunmasına düşünən beyinlər, peşəkarlar dəvət olunur, elmi, bilik, intellektual səviyyəsi, məntiqi təfəkkürü analiz etmə qabiliyyəti olan insanlara dəyər verilir, onlar təhsillə idarə etməyə cəlb olunurlar. Konsultantlar bütün sahələrdə vardır. Bir müəssisənin və idarənin dizaynı, moda sahəsində, firmalarda, şirkətlərdə, tibb müəssisələrində sahəni yaxşı bilən insanlara insanlar konsultant kimi fəaliyyət göstərilir. Hətta ali məktəblərdə elmi potensialı yüksək olan sahənin nəzəri və təcrübə cəhətdən yaxşı bilən alimlər konsultant kimi elmin inkişafına təkan verirlər, xeyir verirlər. Əvəzində isə təşkilatlar həmin onların köməyi ilə düzgün strateji xətt götürür, iqtisadi, siyasi, mədəni və elmi rəqabətdə qalib gəlirlər.
konsultant xidmətləri yaradıcılıq, intellektual bilik tələb edir. Buna görə də konsultant menecerlər sahənin mahir bilicisi olmalı, lazım gəldikdə doğru məsləhət verməyi bacarmalı, diagnostik təhlil qabiliyyətinə malik olmalı, idarə və müəssisəyə, kitabxanaya, informasiya orqanına xeyir verməli, gəlir gətirməlidirlər. Tədqiqatçılar konsultant xidmətlərini məsləhətləşmə, məsləhət vermə xidməti hesab edirlər. Onun informasiyanın idarə olunmasının xüsusi növünə aid edirlər. Müxtəlif idarə və məsələlərdə, kitabxanalarda həll çətin olan problemli məsələləri düşünən beyinlər vasitəsilə həll etmək, elmi biliklərdən, intellektual potensialdan bəhrələnmək, real vəziyyəti dəyərləndirmək, sahənin inkişafı üçün əhəmiyyətli qərarlar qəbul etmək kitabxana konsaltinginin əsasını təşkil edir. İnformasiya konsaltinginin əsas məqsədi kitabxana işin idarə olunmasında mövcud olan problemlərin həllində idarə edici heyətə başqa kitabxanalarla rəqabət qabiliyyətinin yüksəldilməsində konsultant menecerlər tərəfindən göstərilən köməkdir. Onun əsasında ayrı-ayrı kitabxanaların bibliografik fəaliyyətinin inkişafının araşdırmasına yönəlmiş analitik istiqamət dayanır. Konsultant menecerlər kitabxana informasiya məsələlərini ekstremal vəziyyətdən çıxarmaq məqsədi ilə problemlərin həllinə yardım edən, kitabxana informasiya işini düzgün strateji istiqamətə yönəldən, sahənin gözəl bilicisi olan analitik və məntiqi təfəkkürə malik olan mütəxəssislərdir. Konsultant menecerlər aşağıdakı məsələləri diqqət bilməlidirlər. Kitabxana informasiya müəssisəsinin qarşısında duran problemləri diqqətlə analiz etməli, problemləri üzə çıxarmalı, müəssisənin gələcəkdə düzgün inkişafı üçün layihə hazırlamalı, təklif verməli, informasiya texnologiyalarının tətbiqi sahəsində düzgün strateji xətt seçməli, kitabxana informasiya müəssisəsinin inkişafı üçün layihələr tətbiq etməyi bacarmalıdırlar. Konsultant menecerlər diaqnostik analiz etməyi, analitik fikir yürütməyi bacarmalı, çətin vəziyyətdə doğru qərar qəbul edərək müəssisənin xeyrinə çalışmalı, əlavə gəlir mənbələri əldə etməklə müəssisənin inkişafını sürətləndirməlidirlər. Konsultant menecerlər müasir informasiya, kitabxana informasiya fəaliyyəti üzrə peşəkar biliklərə, təcrübəyə malik olmalı, müxtəlif situasiyalarda əsaslandırılmış qərarlar qəbul etməyi bacarmalıdırlar. Bütövlükdə informasiyanın idarə olunmasının xarakteri, prinsipləri, məzmununu dərindən bilməli, işçi heyəti yüksək səviyyədə idarə etməyi bacarmalı, dünya informasiya məkanını yaxşı bilməlidirlər. Onlar öz fəaliyyətinə qiymət verməyi, öz fikir və mühakimələrini diqqət və aydın ifadə etməyi, əsaslandırılmış məntiqi danışıq qabiliyyətinə malik olmalıdırlar. Konsultant menecerlər hər bir şöbə qarşısında duran məsələləri, vəzifələri düzgün müəyyən edə bilməli, işçilər arasında ədalətli iş bölgüsü apara bilməli, baza təhsilinə görə işçilərin şöbələr üzrə paylanmasını düzgün təşkil etmək üçün məsləhətlər verməyi bacarmalıdırlar. Məhsədə yaranan çətin problemlərin məhsənin xeyrinə maliyyə itkisi olmadan həll etməyi bacarmalıdırlar. Konsultant menecerlərin peşə psixologiyası dedikdə, onlarda peşə yaddaşının inkişafı, bibliografik əlamətlər, məqsəd yönlü xatırlamaq qabiliyyəti, sənədlər sahəsində onu əhatə edən aləmi müşahidə etmək, xarici həqiqətlər, adamlar və sənədlər arasında ən müxtəlif əlaqələr vaxtında sezmək bacarığı nəzərdə tutulur. Konsultant menecerlər xidmət göstərdikləri sahədə psixoloji baxımdan hazırlıqlı olmalı, insanlarla davranışda informasiya mədəniyyətləri yüksək olmalı, bibliografik axtarış zamanı qısa vaxt ərzində qərara gələmək, müxtəlif mürəkkəb xarakterli sorunların qeyri-bərabər axını şəraitinə fəallıq göstərmək, ehtiyatlı olmalı, bacarmaq lazımdır, emosional sabitliyi gözləmək, həddən artıq ehtiyatlı olmalı, bacarmaq onlar üçün əsas məsələdir. Bir sözlə, müasir kitabxanalarda konsultant menecerlər informasiyanın idarə olunmasında əsas simalar hesab olunurlar. Ümid etmək olar ki, Azərbaycan kitabxanalarının idarə olunmasına sahəni gözəl bilən, düşünən beyinlərin cəlb olması, konsultant menecer ştatının yaradılması, konsultant xidmətlərinin təşkil olunması Respublikamızda kitabxana informasiya sahəsinin inkişafına yüksək təkan verəcək və kitabxana informasiya məsələlərini cəmiyyətimizin olmazsa olmazına çevirəcəkdir. Diqqətinizə görə təşəkkür edirəm. Çox sağ olun, Xurama xanım. Təşəkkür edirəm ətraflı, gözəl çıxışınız üçün. Həqiqətən informasiya konsultinginin, informasiyanın idarə olunmasının müasir modern növləri ilə bağlı bu günləri ehtiyac var və siz onun haqqında çox geniş danışdınız. Əlbəttə, bu günləri dünya bu sahədə inteqrasiya edir və texnologiyanın bu səviyyəsinin inkişafının bu səviyyə gəlib çatmasında da
bizim alimlerin de xüsusi əhəmiyyətli rolu vardır, əməkləri vardır. Və bəli, sizin kimi insanlar da bu sahənin təbliği ilə məşğul olur və əlbəttə istər istəməz bu sahəyə gənclərdir, gənc elm adamları da, bütün hamının diqqəti var. Bu sahədə böyük işlər də görülür, aparılır. Çox sağ olun, minnətdaram. Növbədə bizim Türkiyədən olan Amasya Universitetinin Fən Ədəbiyyat Fakültəsi Tarix Bölümü üzrə doktor öğrencisi üyesi Kirayal Karakur, modern çağ filozofu deməli Karl Marx ve antik çağ filozofu Platon. Bununla bağlı çıxış edəcək. Kirayal Bey Karakuş buradadır mı? İştirak edir mi? Evet, buradayım hocam. Herkesi selamlıyorum. Öncelikle böyle bir organizasyon yaptığınız için teşekkür ederim. Anti-emperyalist ulusal kurtuluş mücadelemizin milli kahramanı Mustafa Kemal Atatürk'ü de saygıyla anıyoruz. Ben çok fazla tutmayacağım. Zaten katılımcımız da çok. Kısaca bir özet geçeceğim bildirimin. İzninizle başlıyorum hocam. Buyurun. Tabii COVID-19 olaylarından sonra, meselelerinden sonra özellikle kamucu politikaların daha çok ön plana çıktığını görmekteyiz. İşte yakın zamanda Joe Biden'ın 2 trilyon dolarlık bir ekonomi paketi sunduğunu, neoliberal politikaların hüküm sürdüğü Amerika gibi, Batı Avrupa gibi ülkelerde bu tarz olayların özellikle devletin sosyal hayata, ekonomiye müdahale etmesi son derece kaotik olarak görülmekte. Ben Platon ve Marx'ın komünist anlayışını, temel felsefi politik ilkelerini kısaca özet geçmek isteyeceğim. İdeoloji insanın insana karşı olması olduğunu söyleyebiliriz aslında. İlim ise insanın tabiata karşı mücadelesi, uğraşıdır. İdeoloji ideal olduğundan, ilim ise akla dayandığından farklı metotlarda çalışırlar. Bir Marksisti aslında şunu, ideal toplum düzeninde şunu sorar. Ezilenlerin iktidarı ne zaman gerçekleşecek ya da gelenekselin tahakkümü ne zaman sonlanacak gibi sorular sorar. Karl Marx'ın temel olarak İngiliz ekonomi politikçi Adam Smith, Ricardo, Fransız sosyalist Saint-Simon, Fourier, Alman klasik felsefecilerinden Kant, Hegel, Feuerbach'tan etkilendiğini görmekteyiz. Özellikle Hegel'in diyalektiğiyle Feuerbach'ın materyalizmini alarak, bunu sentezleyerek yeni bir şey ortaya çıkarmıştır Marx. Platon'un devlet görüşünde temel olarak idealizmin hüküm sürdüğünü görmekteyiz. Fakat Marx bu olaya daha materyalist bir açıdan bakar. Marx'ın tabii ki temel düşüncesinde sınıfsız bir toplum anlayışı vardır. Ve devlet de zaten sosyalizmden komünizm aşamasına geçildiğinde devletin ortadan kalkacağını savunur temel olarak Marx. Tabii Platon'un komünizm anlayışında genelde tarihsel blok dediğimiz aydın, bürokrat, asker tarihsel bloğun komünizmin bazı meyvelerinden faydalanabildiğini görmekteyiz. Fakat Marx'ın komünizm anlayışında genele, tüme varım diyebileceğiniz genele hitap etmektedir. Herkesin faydalanabileceği bir anlayış vardır Marx'ta. Tabii Marx'ın Platon için çok da Platon'un düşüncelerini çok da kabul ettiğini söyleyemeyiz. Felsefenin tekamülü olarak gördüğümüz idealizmle materyalizm arasında bir mücadele vardır zaten. Marx'ın temel bir Marksistin temel olarak ideal olanı partidir. Platon'da ise daha ideal olan metafizik öğelerinin olduğunu görmekteyiz. Kısaca Marx'ın hayatı boyunca Yahudi olmasından dolayı da bir dışlanmaya maruz kaldığını da söyleyebiliriz. Mesela Platon böyle bir şeyle hayat boyunca karşılaşmamış. Marx Yahudi meselesiyle ilgili de bazı çözümlemelerde bulmuştur. Judaizm dediğimiz, yani ticari kazanç hırsı eğilimi silinmeden
toplumda adaletin sağlanamayacağını söyler Marx. Platon da buna benzer şeyler söyler. Benzer yönleri de vardır. Fakat Aristo tam farklı, tam tersini söylemektedir. Aslında mülkiyetin ortadan kaldırılmasıyla adaletin sağlanamayacağını, asıl sorunun aslında insanların kazanma hırsından kaynaklandığını söyler. Dolayısıyla Platon'a göre ideal toplum yüksek fikirlere ulaşmış bir toplum olduğu takdirde gerçekleşebileceğini söyler. Ben konuşmamı burada bitiriyorum. Diğer sayın hocalarımıza da vakit kalsın, çok fazla zaten geç kaldık. Ben anlatacağım şeyler bu kadar. Teşekkür ederim hepinize. Biz de çok çok teşekkür ederiz Girey Bey. Etraflı güzel malumat verdiğiniz için. Ve bugünlerde bəli, elbette ki dünyada artık bu prosese doğru gidiş var. İlk olarak Fransa'dan başlanılmıştı. Mülkiyetin ümumi olmasıyla bağlı. Bununla bağlı çok danışmak olur. Növbədə Bakı Dövlət Universitetinin Doçenti, Tarix Elmlər üzrə Fəlsəfə Doktoru Məmmədli Atamoğlu müəllim. İran-Türkiyə siyasi münasibətləri ilə bağlı 1979-89-cu illər arasındakı məsələlərə toxunacaqdır. Buyurun Atamoğlu müəllim. Atamoğlu müəllim yoxdur deyəsən sistemdə. Bayaq iştirak edirdi, amma deyəsən nəsə qoşula bilmədi. Ola bilər. Ola bilər, bəlkə də onda keçək növbəti iştirakçımız Naxçıvan Dövlət Universitetində Cabbarlı Ələkbər müəllim, tarix üzrə fəlsəfə doktoru, Naxçıvanın muxtariyyət statusunun təmin edilməsində Türkiyənin rolu. Salam, Ehtivar müəllim. Salam, simpozium iştirakçıları. Çox sağ olun, yaxşıyam. Bugün elə bir sanki bayram-bayrama qovuşduğu bir ərəfə deyik. Əvvəla bayaqdan bütün danışanlar, ətraflı geniş məlumat verdikləri üçün onların hamısına öz dərin təşəkkürümü bildirirəm. Və onu qeyd edim ki, bayaqdan qeyd edilir ki, bir neçə gündən yarın sabah yox, bir günü artıq Azərbaycan Xalq Cümhuriyyətinin yarandığı bir gündür. Bugün Respublika günüdür. Hamıza məlum olduğu kimi şərqdə iç demokratik hüquqi və dünyəvi dövlət yaranması bütün demək olar ki, Azərbaycan xalqına sonki indiyə qədər olan bir müddət ərzində çox mühüm tarixi hadisəyə, çox mühüm tarixi bir hadisə olmuşdur. Və eyni zamanda bayaqdan qeyd olunurdu ki, böyük tarixi şəxsiyyət Mustafa Kemal Atatürk'ün anadan olmasına 140 illiyinə həsr olunmuş bu simpozimda keçirilməsi məhz elə bayramların bir-birinə qovuşduğudur. Hamıya məlum olduğu kimi bugün bütün dünyaya məlumdur, ermənilər kimdir, onlar tarixdə hansı vəhşilikləri ediblər və onların bugün də havadarları hələ də onlara demək olar ki, hər vəsdə kömək etmək istəyirlər. Ancaq bütün nətərə deyim ki, bayaq qeyd olundu ki, 200 ildən bəri olan bir dövrdə ermənilərə qarşı ilk dəfə olaraq 2-ci Qarabağ müharibəsi, demək 44 günlük vətən müharibəsində artıq bütün dünyaya bəyan etdi ki, Azərbaycan xalqı onun görkəmli siyasi, bayaq qeyd olundu Heydər Əliyevin, Ulu Öndərin ləyaqətli siyasi varisi İlham Əliyev cənabları tərəfindən Azərbaycan xalqının yekdil birliyi, monolit birliyi və İlham Əliyev cənabların dediyi kimi dəmir yumruq birləşərək ermənilərə öz layiqli cavablarını verdi və mən də bütün demək olar ki, bu müharibədə və eyni zamanda birinci Qarabağ müharibəsində şahid olanların qarşısında baş əyir, qazilərimizə həyatlarının bundan sonra daha da sağlam olması üçün onsuz da onlara bilirik ki, bugün də Türkiyəyə göndərilib, orada onlar müalicə olunurlar və hissəsizə qayıdırlar. Mən belə qeyd edib, belə başa düşürəm ki, bugün bizim bu simpozimda ən mühüm məsələ o səs kəsildi.
Rəhbər müəllim, səs kəsildi. Ola bilsin, Ələkbər müəllimdə internetdə problem olubdu. Ona görə də tamamilə deyən çıxdı. Bir növbəti iştirakçımız Baş Dövlət Universiteti İbrahimova Fərvanə. Etibar, mən bayaq demişdim, mümkünsə Vəfə xanımla mən yerimi dəyişin, o tələsir. Mən Vəfə xanımın sırası gələndə təqdim eləyəcəm. Vəfə xanımın, İskəndərova Vəfə. Bəli. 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 Bəli, bəli. Dənə problem oldu. Problem oldu, danışa bilmədi. Səs kəsildi, səs kəsildi. Ona görə Ələkbər müəllim, səs kəsildi. Ehtar müəllim, bir üçcə dəqiqə, hər kəsə qısa konkret məlumat verim. 18-20-ci illərdə Naxçıvanda ictimai-siyasi vəziyyət olduqca gərgin idi. Ermənilərin havadarları özlərinə dənizdən dənizə bir vaxtları deyiblər ki, hülyalası ilə yaşayırlar və öz ərazilərini genişləndirmək üçün müxtəlif təxribatlara, müxtəlif hilələrə əl atmaqda davam edirlər. Belə bir vəziyyətdə, belə bir çətin şəraitdə Türkiyə bizə lazım olan yardımı etdi və təsadüf deyil ki, qeyd etdiyim kimi Azərbaycan Xalq Cümhuriyyəti gərgin vəziyyətdə işlədiyindən onun Naxçıvana yardım əli demək olar ki, çətin idi, uzada bilmirdi. Belə bir şəraitdə Türk xalqı, Türk dövləti başda bayaqdan qeyd olunur ki, Mustafa Kemal Atatürk, Kazım Qarabəkir Paşa Naxçıvana gəlmişdi və öz silahlı birləşmələri ilə Naxçıvana olan yardımı etdilər. Amma Naxçıvanın özündə bayaq qeyd etdiyim kimi İngiliz General Qubart Qubernatorluğu yaradılmışdı. Bu da bir çətin tarixi şərait idi. Onun öhdəsindən gəlmək, demirə şey, bir çətin olduğu halda burada 1919-cu ildə yaranan Türk Respublikası özünün 6 aylıq fəaliyyətində həyata keçirdiyi ictimai, iqtisadi, siyasi bütün tədbirlər nəticəsində və nəhayət 20-ci illərin bu çətinliklərini aşaraq Behbudağa Şahtaxtınski və Rusiyada, Moskvada 1921-ci il 16 mart Moskva müqaviləsi, eyni zamanda 1921-ci il oktyabr ayında bağlanmış qas müqaviləsi, Naxçıvanda muxtariyyət statusunun verilməsi, əldə edilməsində Türkiyə Cumhuriyyətinin, Türkiyə xalqının və bayaq qeyd etdiyim kimi Mustafa Kemal Atatürk'ün böyük xidmətləri olmuşdu. Məqalədə bütün bunlar hamısı genişliklə şərh olmuşdu və yəqin ki, məqaləni oxuyan, izləyən adamlar bu haqda ətraflı məlumat ala bilərlər. Diqqətinizə görə sağ olun. Çox sağ olun, Ələkbər müəllim. Çox sağ olun, minnətdaram. Yəqin ki, Cəfərova Fəxriyyə xanım, filologiya və fəlsəfə doktoru, siz ikiniz bir yerdə bu məqaləni hazırlamışsınız və siz çıxış etdiniz, yəqin ki, Cəfərova Fəxriyyə xanım da artıq yəni sizin dediyinizi deyəcək. Yəqin ki, burada başqa bir fikir olmaz. Hazırda işsiz yəni, icazə verdim iki dəqiqə. Bəli. Oldu, ey bəxtim. Yəni nəsə əlavələr varsa da, əlavə deyəcəyiniz varsa da Fəxriyyə xanımın buyursun deyəcək. Yox, Əhbər müəllim danışdı, məlumat verdi. Vaxta görə mən çıxdım. Yaxşı, çox sağ olun, minnətdaram. Yəni, bunun haqqında da çox danışmaq olar. Ermənilər özləri üçün uydurmalar edirlər. Bizim ay bu qədər dövlətimiz olubdu. Bunu hamımıza çox gözəl bilirik ki, ermənilər haradan gəlibdi. Və Strabonun öz əsərində də çox geniş məlumat verir ki, onlar hansı ərazilərdə, nə zaman, hansı formada yaşayıblar. Amma özləri uydurublar ki, bəs deməzsəmi tarixdə, Bunlar seçilmiş xalq olaraq
27'ye yaxın bunların dövləti olub və Cənubi Qafqaz, o cümlədən Anadolu'nun şərq hissəsi Aralıq dənizindən Qara dənizə, Xəzər dənizə böyük bir ərazi bizim torpaqlarımız olub, böyük Ermənistan. Xəstə təfəkkürün vətəndaşlarıdırlar bunlar, xəstə təfəkkürə malik olanlardırlar və özləri o qədər yalan danışırlar ki, öz yalanlarına da inandırırlar. Bu yaxınlarda bir nəfər onların nümayəndəsi də çıxış edir. Deyir, Amerika prezidentləri onu da bilmirlər ki, George Washington, nə bilim, mobilisi Amerikanı deyir, quranlar da ermənilər olur. Görün nə qədər saxta bir yəni, təfəkkürlə bunlar dünyada özlərini tanıdırlar. Yəni, bütün hamının, amma buna inananlar da var. Deyin də, hər halda bunlar da... Havadarlar var, onlar da havadarlarına arxanırlar. Artıq bəli. Onların iç yüzü açıldı. Bütün dünya bunu bilir. Qəbul etməyə bilməzlər və onların artıq sözü qutarıb və başa çatıbdır. Də onların, demək, o nə qədər ki, 200 ildən bəridir ki, Azərbaycan xalqının başına gətirdiyi müsibətlər, etdikləri rəzalətlər artıq bir daha onların başında çatdadı. Və onlar yəqin etdilər ki, Azərbaycan, necə ki, bayaq Ulayın da Heydələr demişdi ki, demək, bir millət, iki dövlət. Nə qədər ki, Türkiyə, Azərbaycan vardır və Türkiyə öz dəstəyini həmişə Azərbaycana əsir gəlmibdi və bundan da sonra onlar da bir daha heç nə edə bilməzlər. Buna əminik. Çox sağ olun. Təşəkkür edirəm. Ələfər mənim təşəkkür edirəm. İnşallah konferansın sonunda sizinlə bir balaca söhbət edirəm, əgər imkan olsa. İnşallah. Deməli, bizdə Vəfa xanım İskəndərova. Demək, növbədə İbrahimova Pərvanə xanım idi, amma yerlərini dəyişmək istədilər. Bakı Dövlət Universiteti. Buyurun, xanım, ingilis dilindədir sizin məqaləniz. İkinci qanun Rusiya mətbuatında tarixi, deməli, tarixi həqiqət və yalan informasiya var. The Second Qarabağ var in the Russian media, historical truth of fake information. Yəni, Çox sağ olun, Etibar müəllim, minnətdaram. Qeyd elədiyiniz kimi, mənim məruzəm məqaləm ingilis dilindədir, amma mən istəyərdim ki, şəkildə vaxtın darlığına görə Azərbaycan dilində burada da hamı azərbaycanlıdır, belə başa düşürəm. Azərbaycan dilində mən məqaləmin müəyyən tezislərini qeyd edeyim. Vurguladığınız kimi məqalənin adı 2-ci Qarabağ müharibəsi Rusiya mediasındadır. Ümumiyyətlə bildiyiniz, biz hamımız bilirik, bizdən əvvəl çıxış eləyən məruzəçilər də qeyd elədi Rusiyanın Qarabağ müharibəsi konfliktində rolunu, məqsədini və buna xüsusi vurğulamaq istəmirəm. Keçid almaq istəyirəm ümumiyyətlə medianın roluna, ümumiyyətlə qonşu ölkələrin kütlə informasiya vasitələrinə biz nəzər saldıqda Rusiyanın media orqanları, mövcud vəziyyəti artıq 20 ildən artıqdır ki, Azərbaycan torpaqlarını işğal altında saxlamış olan Ermənistan və separatçılarının maraqlarına uyğun işıqlandırdığının bir qahidi olmuşuq uzun müddət. Yəni biz 44 günlük müharibə ərzində biz media işçiləri, jurnalist... Ələşmər əli, mikrofonu bağlayın, xaç edirəm. Qafa xanım, üzr hesab edin. Ələşmər müəllim, mikrofon bağlayın zəhmət olmasa, səs gəlir, dinləmək olmur. Mümkünsə bağlayın, yəni nəsə sual versəz, deyərsiniz. Buyurun. Bəli, yəni vurgulamaq istəyirəm ki, media orqanları ümumiyyətlə hər bir dövlətin simasıdır və mən eyni zamanda jurnalistika fakültəsinin müəllimləri, media işçiləri bu 44 günlük müharibə ərzində kütləvi informasiya vasitələrinin Dağlıq Qarabağ müharibəsini necə işıqlandı, dünya mediasını necə işıqlandırmasını şahidi olduq, biz onu araşdırdıq. Demək olar ki, bütün ölkələrin media orqanlarının yanaşmasını təhlil elədik və mən bu məqalədə ancaq Rusiya mediasının yanaşmasını ifadə eləmişəm. Bildiyimiz kimi, mən artıq bayaq da qeyd elədiyim kimi, 20 il ərzində biz Dağlıq Qarabağ müharibəsinin işıqlandırmasını qeyri-obyektiv, subyektiv, yəni qərəzli olaraq işıqlandırmasını şahidi olmuşuq Rusiya mediasının. Xüsusilə də, məsələn, bu ilin aprel ayında baş vermiş
münaqişə və Kürtür günlük münaqişənin müharibənin bizim üçün böyük vətən müharibəsi adlandırılan müharibənin işıqlandırılmasında Rusiyanın birinci kanalı, NTV kanalı, Dost kanalı cəbhə xəttindən olan görüntülərin eyni zamanda erməni tərəfin bizim tərəfdən çəkilmiş görüntülərin erməni tərəfinin materialı kimi təqdim etmələrinin eyni zamanda hətta Azərbaycan silahlı qüvvələrinin onların az yaşlı uşaqlarının əsgərlərin yox dinç əhalinin güllələməsini onlara xətər yetirməsini işıqlandırmışlar qərəzli olaraq. Yəni bundan başqa Qazeta.ru saytı var, biz bilirik, Russia Today kanalı var, hansı ki Dost kanalı var, RBK kanalı var, hansı ki bu kanalların çoxunun işçiləri, onların redaktorları erməni millətindən olduğuna görə bu xəbərlər, bu reportajlar məhz qeyri-obyektiv, qərəzli xarakter almışdır. Mən xüsusilə TASS Xəbər Agentliyinin hadisələri bir tərəfli şəkildə işıqlandırmasını vurğulamaq istəyirəm. Təəssüflər olsun ki, TASS Rusiyanın əsas medianı orqanı olsa da, əsas İlk və əsas dövlət informasiya agentliyi olsa da, TASS agentliyi də məhz Ermənistan tərəfdən hadisələri Ermənistanın mövqeyindən işıqlandırmağa cəhd etmişdir. Eyni zamanda Life News kanalının jurnalistinin Azərbaycana, məsələn, akreditasiyasız gəlməsi, gizli yollarla gəlməsi və aprel döyüşləri zamanı münaqişəni qərəzli şəkildə reportaj halına işıqlandırmasının şahidi olmuşuq. Mən qeyd elədim, Rusiya bir kanalı, Rusiya 24, biz hamımız şahidi olmuşuq. Hər gün canlı yayımda verilən verilişlər, debatlar, müzakirə xarakterli verilişlərdə RBK kanalında, xüsusilə də Rusiya bir kanalında olan verilişlərin biz Ermənistan mövqeyini necə qərəzli şəkildə işıqlandırmasının şahidi olmuşuq. Xüsusilə də məsələn YouTube üzərindən yayımlanan bu da Rusiya mediasını təmsil eləyir. War Bonds deyilən bir layihə var, YouTube üzərindən yayımlanır. Həmin o kanalın jurnalisti demək olar ki 44 gün ərzində həmin münaqişə bölgəsində ön cəbhədə olmuş Ermənistan tərəfdə və bizim əskərlərin göstərdiyi şücaəti təəssüflər olsun ki qəhrəmanlıqları barmaq arası göstərməyə, eyni zamanda hətta yalan informasiyalar yaymağa cəhd etmişlər. Biz bilirik ki, gün və gün, bir neçə gün ərzində bizim tarixi torpaqlarımız işğaldan azad olunurdu, amma onlar bunu gizlədirdilər. Hətta Ermənistanın Müdafiə Nazirliyinin sözçüsü, eyni zamanda digər rəsmi, mən baş naziri qeyd eləmək istəmirəm, onun yanaşması, onun fikirləri hər zaman qonaq obyekti olmuşdu bizim mediada da. Yəni, Vorgonza layihəsi müharibənin sonuna qədər, hətta Şuşa işğaldan azad olunanda belə, bunu yayımlamadı, qeyd eləmədi. Yəni, ümumi olaraq vurğulamaq istəyirəm ki, Rusiya mediası, necə ki, Rusiya dövlət olaraq bu münaqişədə maraqlı tərəfdir, bu münaqişədən öz məqsədi üçün necə istifadə edir. Ona görə də Rusiya mediası açıq-aşkar şəkildə Qarabağ konfliktinin bizim üçün vətən müharibəsi adlandırılan 44 günlük müharibəni qərəzli şəkildə ifadə etmişdi. Məsələn, TASS agentliyi 10 noyabrda üç tərəfli bəyannamənin imzalanması zamanı gün ərzində 65 sayda xəbər, 65 sayda münaqişə ilə bağlı və onun nəticəsi ilə bağlı, bu bəyannamə ilə bağlı 65 sayda xəbər paylaşmışdı. Yəni bu onu göstərir ki, Rusiya necə bu məsələdə maraqlıdır. Yəni ümumiyyətlə tədqiqatlar, araşdırmalar onu göstərir ki, bunun əsas səbəbi kütləvi informasiya vasitələrində çalışan erməni millətindən olan, eyni zamanda erməni xislətli rusların fəaliyyətiylə biz bunu əlaqələndiririk. Bu təhlillər onu göstərir. Bu nəinki Rusiya kütləvi informasiya vasitələri, eyni zamanda Qərbin
inkişaf etmiş ölkələri, Böyük Britaniya olsun, Fransa olsun, Almanya'nın, hətta Amerika Birleşmiş Ştatlarının media orqanları bu hadisəyə, bu münaqişənin işıqlandırılmasına həqiqətən subyektiv yanaşmışdılar. Ancaq bizim media işçilərinin, vətəndaşlarımızın, Azərbaycan tələbələrin qəhrəmanlıqları, sosial mediada aktivlikləri bunun qarşısını müəyyən qədər almağa bəhvəq olmuşdurlar. Ümumiyyətlə, ümumi olaraq fikrimi belə bir fikirlə yekunlaşdırmaq istəyirəm ki, Rusiya kütləvi informasiya vasitələri məhz Ermənistan siyasətçilərinin, Ermənistan dövlət rəhbərlərinin, dövlət idarəçilərinin, eyni zamanda Rus siyasətçilərinin bir-birinlə üst-üstə düşən fikirlərini işıqlandırmağa çalışmışlar və münaqişənin obyektiv ərazi bütövlüyü çərçivəsində həll edilməsini bu da çətinləşdirir. Ona görə də mən düşünürəm ki, kütləvi informasiya vasitələrində çalışan jurnalistlər, media işçiləri milliyyətindən, dinindən, irqindən asılı olmayaraq hadisələrə obyektiv yanaşmalıdırlar, qərəzli olmamalıdırlar. Bu həm də, məsələn, Azərbaycan-Rusiya münasibətlərinə də xələl gətirir, yəni mənfi çalarlara yönləndirir. Ümid edək ki, yaxın gələcəkdə bu mövcud vəziyyət aradan qaldırılacaq. Çünki bu səs bizim bu haqq səsimiz, bu haqq səsidir. Yəni artıq dünya ictimaiyyəti bizim haqq səsimizi başa düşür və bu konfliktin kökünün haradan gəldiyini və əsas mahiyyətini artıq dərk edirlər və biz bilirlər ki, Dağlıq Qarabağ Azərbaycanın əzəli tarixi torpağıdır. Minnətdaram diqqətinizə görə, suallarınız olarsa çox sağ olun, Atam əlim, çox sağ olun. Minnətdarım, gözəl ətraflı informasiya görə, məlumatınıza görə. Növbədə İbrahimova, Pərvanə xanım, bəyək sizinlə dediyi yerinizi dəyişməyəm. Amma bəlkə belə bir ardıcılıqla gedəyib yoxdur. Yəqin ki, o birisi yoldaşlar da üzrlü hesab edirlər. Mümkündür mü? Yəni, İbrahimova Pərvanə xanımın çıxış etməyinə etiraz etmirlər ki, yoldaşları? Siyahının sıranı pozarıqsa problem deyil. Mən Vəfa xanımın növbəsi çatanda orada da çıxış edə bilərəm. Onda yaxşı, Vəfa xanımın növbəsində çıxış edərsiniz. Əliyeva Flora xanım, Ayaz qızı. Deməli, beynəlxalq münasibətlər üzrə fəlsəfə doktorudur. Deməli, Azərbaycan Dillər Universiteti, Cənubi Qafqazın təhlükəsli problemlərin əsasları belə bir mövcud. Asnavni problemi Bezaposiyası, Yurcanova Qafqazı. İştirak edirmi, hörmətli alimimiz Əliyeva Flora? İştirak etmir yoxsa? Yoxdur, deyən iştirak etmir. Bizim sektorda iştirakçıların sayı da çoxdur. Kərimova Vüsalə xanım, Azərbaycan Dövlət Pedagoji Universiteti Quba filialı. Vətən savaşında Azərbaycan diplomasisinin başarısı. Salam, Etibar müəllim, buradayım. Salam. Buyurun. Vüsalə xanım. Təşəkkür edirəm sizə. İlk öncə hər bir kolleqamı təbrik edirəm Respublika Günü münasibəti ilə hər birinizə simpozyumda uğurlar arzu edirəm. Mən bugünkü mövzum müəllimin qeyd etdiyi kimi Vatan Savaşında Azərbaycan diplomasisinin başarısıdır və mən bu mövzunu Türkiyə-Türkçəsində sizin üçün qısa izahını verəcəm. Yəni, özət olaraq məqalənin özəti Azərbaycanın 27 Eylül 2020-də başlayan Vatan Savaşındakı başarısına adanmışdır. Hər birimizin bildiyi kimi Dağlıq Qarabağ sorunu uluslararası kuruluşlarda tartışılmasına rağmen 30 yıl çözülməmiş qaldı və
Çatışmayla ilgili sayısız müzakereler aparıldı. Bu yıllar ərzində Dağlıq Qarabağın statüsünün belirlenmesi sadece bir arşiv sənədi olarak halinde kaldı ve ekonomik olarak güçlenen Azerbaycan Cumhuriyeti Dağlıq Qarabağ sorunun kesin olarak çözülmesi için çok büyük bir çabalar göstermiş oldu. Ve bu çabalar üzerinden Azerbaycan'ın Ermeni Silahlı Kuvvetleri'nin yeniden saldırısı sonucu başlattığı karşı saldırı büyük bir zaferle sonuçlandı. Qarabağ görüşmelerinin son 26 yılındaki başarısızlığı ve üçüncü taraf devletlerinin beyhudeliği Azerbaycan için tek bir yol olduğunu gösterirdi. Bu da savaşa giden bir yol idi. Sadece ordu değil, bir tüm olarak ulusun düşmana karşı bir kalkan halinde birleşmesi zafere inan hissini insanlar arasında daha da mühkemlendirmiş oldu. Ve herkes 90'ların başında yerlerinden edilmiş 1 milyondan fazla insanın 28 yıl içinde ana vatanlarına döneceğine inanıyordu. Ve silahlı kuvvetlerin yardım fonduna yaklaşık olarak 300 milyon manat yatırılması bu Azerbaycan halkının milli birliğinin bir göstergesi oldu. Cumhurbaşkanı İlham Aliyev'in yaptığı konuşmalarda bu zaferin sadece modern silahlar ve askeri eğitimle elde edilmediğini ve aynı zamanda savaşma ruhunun ve bizim askerlerimizin savaşma ruhunun kararlılığını da elde ettiğini defalarca ifade etmiş ve Ermenistan ordusunun askeri cephaneliğinde savaş sırasında yok edilen silahlarının, menzillerinin ve sayısının Azerbaycan ordusunun eğitimin düzeyi açısından düşmandan çok daha yüksek olduğunu kaydetti. 44 günlük savaş süresinde Azerbaycan ordusu 366 tank, yaklaşık 400 farklı kalibreli top, 500'den fazla askeri kamyon, 120'den fazla hava cihazı ve onlarca füce sistemini kaybetmiş oldu. Uzmanlar resmi Bakü'nün son yıllarda savunma harcamalarının arttığının ve bu artışın Ermenistan'dakinden kat kat fazla olduğunu belirtiyorlar. Bu zafer Azerbaycan savaş sanatlarında şimdiye kadar nadir görülen yönetimlerle elde edilen başarının bir formülü olarak görülmekteydi. Askeri uzmanlarına göre 2020 yılında Azerbaycan Karabağ Savaşı'nda etkin bir şekilde denenen Türk bayraklı bayraktarlar insansız hava aracından, İsrail yapımlı insansız hava araçlarından, intihar bombacıları, Ruskos bir ateşi silahlarından ve bir sıra fazla diğer silah sistemlerinden ülkelerin silahlarıyla askerlerin üstünlüğünü güvence altına aldığını söylüyorlar. Bu ayrıca olarak Ermenistan'daki iç kriz, asker ve subaylar arasındaki çatışmalar, firar, ekonomik imkansızlık bu yenilginin sebebi olarak gösterilebilirdi. Ermeni ordusundaki insanlar artık hırsızlaşmaya doğru gitmiştiler ve bu yıllar ərzində Ermenistan ordusunda birçok generallar tutuklanmıştır ve onlar haydutlardılar ve korkaklarıydılar. Ve 98'den 2018'e kadar 20 yıl boyunca Ermeni liderliği ülkenin haydutlar, korkaklar ve kaçaklar tarafından yönetildiğini kabul etti. Adamın kurtuluşunda başkomutanın ifade ettiği gibi görüşler sadece Yerevan'da değil dünyanın birçok askeri araştırma merkezlerinde de seslendiriliyordu ve 44 günlük süren savaşta Ermenilerin savaş sanatlarının tüm parametrelerinde Azerbaycan ordusuna yenildikleri söyleniyordu. Şüphesiz savaş aynı zamanda kayıp demektir. Kahraman şehitlerimizin anısını yaşatmak için Cumhurbaşkanı İlham Aliyev'in emriyle her yıl 27 Eylül Anım Günü 8 Kasım Zafer Bayramı olarak kutlanılmaktadır. Evet, her iki tarihte şanlı Azerbaycan ordusunun zaferi olarak takvime dahil edilmiştir. Halkımızın ve milletimizin tarihinde yeni bir sayfa olan bu emir halkımıza ve zafere katkıda bulunan herkese ve bir bütün olarak Azerbaycan halkına derin saygını dile getirirdi. Azerbaycan'ın başarıyla tamamladığı vatan savaşı jeopolitik ve bölgesel anlamda çok ciddi sonuçlar vermiştir. Birkaç yöne bakarsak ve bu gerçekleri özelleştirsek şunu söyleyebiliriz ki Avrasya'daki en uzun savaş askeri politik bir çözüm olasılığına kanıtlandı. Bölgede kalıcı barış için sağlam bir temel atıldı.
uluslararası hukuk uygulamasında ve bölgemizde önemli gerçekler oluşturmuştur. Yeni işbirliği biçimleri ortaya çıktı. Elbette yeni gerçekler sadece Azerbaycan için değil, tüm bölge için büyük önem taşıyor. Çünkü işgal politikası hiçbir bölgeye mutluluk ve refah getirmemiştir ve savaş büyük ölçekli yatırımların kapsamını daralttı ve bölgeye olan güveni azalttı. Aynı zamanda komşularla ilişkileri şu yana da şekilde gölgede bıraktı. Cumhurbaşkanımızın yetkisi sayesinde Nahçıvan ile kardeş Türkiye birbirine bağlayan yeni bir ulaşım koridorunun inşası son derece önemlidir. Yeni ulaşım koridorunda Orta Asya ülkelerine erişimi için önemli bir faktör olarak kabul edilmektedir. Ticari ve ekonomik beklentiler geniştir. Böylelikle Nahçıvan, Azerbaycan, Türkiye ve Orta Asya üçgenindeki sosyal-ekonomik potansiyeli güçlendirilecektir. Bu nüanslar insani felaket ve ekonomik kriz dünyasında daha da önemlidir. Kıtalar arasında bir körpü olan Azerbaycan, topraklarını işgaldan azat ederek kurtardı ve yeni parlak bir geleceğe emin ve büyük adımlar atmış oldu. Galip bir ülkenin galip bir vatandaşı olarak biz fəxr edirik ki, biz her birimiz Azerbaycanlıyız ve bütün ölen şehitlerimizin ruhuna Allah'tan rahmet diliyorum. Çok sağ olun, teşekkür ederim. Sara Hanım, minnettarım. Güzel etraflı çıxışınız için. Bəli, həqiqətən də qalib ölkənin qalib vətəndaşları. Türk həmişə qalib olub. Yəni burada yəni heç kəs gəlib bizə heç bir sahədə dərs verə bilməz və intellekt səviyyəsində də, döyüşkənlikdə də. Bu baxımdan biz onunla fəxr edirik. Yəni mən əvvəldən çıxışların hamısında bayaq iclasın açılışında xüsusilə vurğulamaq istəyirdim ki, hər bir millətin özünə bir peyğəmbər gəlmişdi. Zaman zaman gelmişti Peygamber. Oğuz Xan da türlere gelmişti. Ve Oğuz Xan türlerin belə deyək de, onu dedesi hesab edilir. Ve kaynaklarda da onun atasının Teoman Tanrı olması hakkında malumat verir. Bir tarixi nöqteyi nəzərdən diqqətdən baxsa söhbət Mehdi Xanından gedir. Bəli, Mehdi türlerin dirilişinin başlanğıcını qoymuşdu. Ve o dövrüsü. Ama tarixdə zaman zaman türklər həmişə sözünü deyibdi, əzilməyibdi. Bir türk belə qalsa dövlətini quracaq. Yəni bu səviyyədə olan bir xalqdır. Və biz də fəxr edirik ki, türkük. Digər xalqlar da inciməsin ki, bizdən. Yəni dini kitablarda yəhudiləri üstün qılmışdı Allah Taala. Bu dini əsatirlərdə bu cür göstərilir, dini kitablarda bu cür göstərilir. Amma biz hamısından demək olar ki, güclüyük və fəxr edirik ki, şəxsən mən öz adımdan deyirəm, fəxr edirəm ki, türkəm. Təşəkkür edirəm. Cəfərli Elvin İsaoğlu, Bakı Slavyan Universiteti, müasir dövrdə Azərbaycan Respublikası millətlərarası münasibətlər siyasətinin əsas istiqamətləri mövzusunda. Elvin bəy, buradasınız, yəqin ki, iştirak edirsiniz, bayaq arada gördüm, amma mən ilk öncə bu məsələlərlə bağlı hər birinizə təşəkkürümü bildirmək istəyirəm. Çox sağ olun ki, bugün bu möhtəbər günlərlə bağlı belə bir tədbirin ərsəyə gəlməsində öz zəhmətinizi əsirgəməmisiniz. Amma bir məsələni qeyd etmək ki, yəni burada edilən çıxışlar qarşısında mən qədər özümü təcrübəsiz hiss etdim. Yəni, böyüklər var da, yəni müəyyən qədər böyüklər var və onların çıxışlarını dinlənməyi tərcih edərəm. Yəni, inşallah növbəti bu tərz tədbirlərimizdə mən öz çıxışımla sizi dinləmək şərəfinə nail olacağım. Təşəkkür edirəm, minnətdarım. Çox sağ olun. Buyurun, Elvin müəllim, çox təvazökar bir çıxış oldu. Minnətdarım. Amma belə öyrənli gənc olmağa da baxmayaraq elə çıxış etsəyiniz daha yaxşı olardı, münasib olardı. Sizin o yazınızın da əlbəttə ki, məqaləniz nəşr olunandan sonra biz onu dərgidə biz oxuyacaq, baxacaq.
Yəni baxıram mövzular hamısı bir-birindən maraqlı, çox maraq kəsb edən mövzulara toxunulubdur hər bir iştirakçı. Və mənim üçün çox maraqlı olardı müasir dövrdə Azərbaycan Respublikası millətlər arası münasibətlər siyasətinin əsas istiqamətləri. Yəni burada əsas məsələ erməni-Azərbaycan münasibətləri. Necə ki, Cənab Ali Başkaman da çox gözəl deyir. Biz ermənilərlə əməkdaşlığa bugün razıyıq, sərhədlərimizi tanımaq şərti ilə və bütün istiqamətlərdə, bütün parametrlərdə biz ermənilərlə əməkdaşlıq edirik. Bəli, bugün Paşinyan onu çox gözəl bilir. Erməni xalqının yeganə çıxış yolu qonşu dövlətlərlə əməkdaşlıq etməkdədir. Azərbaycanla Türkiyədir. Çünki onun yol ancaq buradan keçir. Nə Fars, nə də Rusiyadır. Rusiya onu dəstəkləsə də bütün belə götürəndə dünyaya açılış. Rusiyanın özü də bu günləri artıq Türk birliyinə üzv olmaq arzusundadır, istəyindədir. Bayaqları bizim Quba filialının nümayəndəsi Azərbaycan Dövlət Pedagoji Universiteti Kərimova Füsarə xanım Vətən Savaşında Azərbaycan diplomasisinin başarısı ilə bağlı çox orada maraqlı bir epizodlara toxundu. Bəli, orada çox gözəl məqamlar yəni xatırladıldı. Yəni, Rusiya onları dəstəkləsə də, nə bilim, etsə də müharibə vaxtında gizli yollarla da, onlar özlərini artıq demək olar ki, biabır elədilər. Bayaqlar orada Vəfa xanımın çıxışında o müharibə vaxtında fake informasiyaların verilməsi ilə bağlı çox gözəl çıxış elədi. İlham Əliyev çox belə diplomatik bir gediş etməklə Şuşaya atılmış İlk vaxtlarda atılmış o İskəndər M raketlərinin açıqlamasını demədi də. Amma Rusiyanı dalana dirəmək üçün lazım olan əsas məqamda onu ortaya atdı. Yəni, mən istərdim ki, sizin o yazdığınız məqalə ilə bağlı çox geniş olmasa da bir 5 dəqiqəlik çıxışınıza qulaq asardım. İndi belə məsləhət görürsünüz, belə də olsun. Necə məsləhət bilirsiniz? Bəli. Və məlumatlar üçün minnətdarlığımı bildirəm və son 1-2 cümlə demək istəyirəm ki, qarşıdan gələn 28 May Respublika günü və bugün səbəbkarı olan Türk dünyasının böyük oğlu olan Atatürk'ün anım günü, doğum günü nəsibəti ilə, yəni hər bir Azərbaycanlı, bir Türk övladı kimi səmimi qəlbdən hər birinizi təbrik edirəm. Təşəkkür edirəm, etibar mənim, minnətdarım. Çox sağ olun. Çox sağ olun, Elvan bəy. Çox sağ olun. Əliyev Eldar, Azərbaycan Texniki Universiteti, Regulirovaniya Trudovoy İmmigrasiya və Rossiyski Federasiya, Rusiya Federasiyasında bu əmək miqrantları ilə bağlı, onların deməli, məsələləri ilə bağlı nəsə məqaləsi var, çox yəqin ki, maraq kəsb edən məqalədir. Bu günləri həqiqətən də var. Dünyada bu əməklə bağlı insanlar işlə bağlı digər yerlərə gedirlər, edirlər və s. Bizim də Rusiya Federasiyasında çoxlu sayda, çox böyük sayda Azərbaycanlarımız yaşayır. Daha SSR-nin qurulduğu vaxtından düz indiyə kimi də bu proses gedir. Buyurun, Eldar müəllim, sizi dinləyək. İştirak edirmi, Eldar müəllim, Texnik Universitetdən? Sistemdə yoxdur, deyəsən adı. Yoxdur, onda yoxdur. Vəfa xanımın yerinə demək, biz bayaqları qeyd etdik ki, İbrahimova Pərvanə xanım yerlərini dəyişdilər. Buyurun, Pərvanə xanım. Çox sağ olun, etibar mənim, təşəkkür edirəm. Mən də öz növbəmdə bütün konferans iştirakçılarını salamlayıram və məndən öncəki çox maraqlı məruzələrə görə təşəkkürümü bildirirəm. Təqdim edəcəyim mövzu ermənilərin Azərbaycan məscidlərini təhqir etməsi və bu məsələyə Azərbaycan və Türkiyə mediasının yanaşmasıdır. Və biz hər birimizə bəllidir ki, 88-93-cü illərdə Ermənistanın hərbi təcavüzü nəticəsində bizim Dağlıq Qarabağ ərazisi, Azərbaycan Respublikasının Dağlıq Qarabağ ərazisi və onun ətrafındakı 7 rayon işğal olundu və beynəlxalq səviyyədə tanınmış ərazimizin 20% işğal olundu. 1 milyondan çox biz məcburi köçkün insanlarımız həmin ərazidən zorla çıxarıldı. Və BMT Təhlükəsizlik Şurasının
qətnamələri var. Biz bilirik, 4 qətnamə qəbul edib BMT Təhlükəsizli Şurası Azərbaycan ərazi bütövlüyü və sərhədlərin toxunulmazlığı ilə bağlı və torpaqların qeyd şərtsiz azad olunması ilə bağlı 4 qətnamə və eyni zamanda ATƏT-MİS qrupu yaradılmışdı 92-ci ildə, hansı ki biz onun Qarabağ münaqişəsinin həllində mövqeyini ədalətsiz hesab edirik, çünki həm sədirlər, ATƏT-MİS qrupu olan 3 dövlət, həm sədir ölkələr, həm də BMT Təhlükəsizlik Şurasımızı biz bilirik. Lakin qurumun qətnamələrinin icra edilməsi ilə bağlı torpaqlarımızı işğal altında saxlayan bir ölkəyə təzyiq etmək imkanları olsa da onlar bunu reallaşdırmadılar. Amma digər beynəlxalq təşkilat hazırda İslam Əməkdaşlıq Təşkilatı adlanan İslam Konferansı Təşkilatı təşkilata üzv olduğumuz 91-ci ildən bu günə qədər Dövlət və hökumət başçıları səviyyəsində keçirilən görüşlərdə sonuncu sizə bir qədər sonra mən toxunacağam. 2020-ci noyabr ayında işğal olunmuş ərazilərimizdə məscidlərimizin təhqir olunması ilə bağlı bir Xarici İşlər Nazirləri Şurasının bir qətnaməsi olmuşdu. Bütün dövlət və hökumət başçıları səviyyəsində keçirilən toplantılarında İslam Əməkdaşlıq Təşkilatı Ermənistanın təcavüzkar dövlət kimi tanıyan qətnamələri qəbul edilmiş. Və birinci Qarabağ münaqişəsində, ikinci Qarabağ münaqişəsində olan müddətdə Azərbaycan münaqişənin beynəlxalq hüququn prinsipləri əsasında həlli üçün çox mühüm bir baza yaratmışdı, hüquqi baza yaratmışdı. Əslində bu bütün dünyanın bildiyi həqiqət idi. Sadəcə münaqişəyə ikili yanaşma münaqişənin həllinin 30 il müddətində nizama salınmaması ilə nəticələndi və ATƏT-in MİS qrupu çərçivəsində həllini tapmayan münaqişə 2020-ci ilin 27 sentyabr tarixində növbəti mərhələsinə qədəm qoydu və Ermənistan silahlı qüvvələrinin Hücumun nəticəsində tərəflər arasında hərbi əməliyyatlar başladı və 44 günlük şərəfli vətən müharibəsində Azərbaycan təkcə hərbi sahədə deyil, diplomatik arenada və informasiya müharibəsində də bir mənalı qələbə qazandı. Və biz cənab prezidentimiz dünyanın əsas informasiya resurslarına, hansı ki biz qərb mediyası, qərəzsiz obyektiv bir media olaraq hər zaman qəbul edirdi, amma çox təəssüf ki, biz bir tərəfli və həqiqəti əks etdirməyən qərəzli suallarla cənab prezidentə müsahibələrdə şahidi olduq və cənab prezidentimiz əslində bu suallara təmkin və səbir nümayiş etdirərək əslində Azərbaycanın həm də informasiya müharibəsində dünyada bir daha bir mənalı qələbə qazanmasına əsaslanan müsahibələr verdi. Və əsas fakt dəlillərə söykənmiş cavabları ilə biz həm də informasiya müharibəsində qələbə qazanmış olduq və 44 günlük zəfər yürüşündə Azərbaycan ordusu doğma torpaqlarımızı işğaldan azad etməklə onun tarix səhifələrini silməyə, saxtalaşdırmağa çalışanlara da layiqli cavablar verdi və işğalçıların vəhşicəsinə dağıtdıqları maddi, mədəni, dini abidələri biz erməni vandallarından xilas etmiş olduq. Və Azərbaycan torpaqlarında türk-müsəlman mədəniyyətinin izlərini yox etmək üçün hər cür namərdliyə əl atıblar erməni qəsbkarları və 30 il müddətində işğal altında saxladığı bu doğma məkanlarda hansı ki əməksevər insanların üçün qrup yaratdıqları isti ocaqlarını və bizim müqəddəs yerlərimizi talan ediblər, təbii sərvətlərimizi talan ediblər və bütün deyək dini abidələr, məscidlər, türbələr, hətta qəbristanlıqlar, məzar üstü abidələri belə onlar məhv etdilər və Dağlıq Qarabağ və onun ətraf rayonlarında rəsmi fəaliyyət göstərmiş 67 məscid olur və o məscidləri dağıdaraq yararsız hala salıblar, murdarladılar. Biz bunu kütləvi informasiya vasitələrinə də şahid olduq. Dəfələrlə cənab prezident çıxışında dedi, tövlə kimi istifadə eləmişdilər, inək saxlamışdılar. Hətta donuzun belə saxlanması bu Ermənistanın bəşəri dəyərlərinə olan mənfi münasibətlə yanaşır. Azərbaycan xalqına və bütövlükdə müsəlman dünyasının dini dəyərlərinə hörmətsizlik beynəlxalq hörmətsizlikdir və bu beynəlxalq səviyyədə öz qiymətini almalıdır. Çünki bu Haqa konvensiyasına da zidd olan bir addım idi və biz şahidi olduq. Azərbaycan mediasından cənab prezident və ölkənin birinci vitse prezidenti Mervan xanım Əliyeva işğaldan azad olunmuş torpaqlarda getdikdə onlar istər Ağdam məscidinə, Şuşa məscidinə və digər məscidlərimizə baş çəkdilər və o vəhşicəsinə dağıdılmış, təhqir olunmuş məscidlərimizi böyük üzüntü ilə baxdılar, seyr etdilər və Məkkədən gətirmiş Quran-ı Kərimi məscidlərimizə bağışladılar və cənab prezident da bir məsələyə toxundu ki, bu torpaqları Azərbaycan xalqının onun şəhidlərinin canı qanı bahasına, qəhrəmanlarımızın şücaəti hesabına bu torpaqlarımıza biz dönmüşük və bunun məsəl qəhrəmanların şücaəti hesabına döndüyümüzə bir daha cənab prezidentimiz vurğuladı və onun da şahidi olduq ki, azad olmuş torpaqlara ölkəmizdə fəaliyyət göstərən diplomatik korpusun nümayəndələri, rəhbərləri aparıldı və bu vandalizm haqqında dünyanın müxtəlif ölkələrindəki müsəlman icmaları o cümlədən bir qədər əvvəl haqqında danışdığım İslam Əməkdaşlıq Təşkilatı yəni İslam Konferansı Təşkilatının reaksiyasına səbəb oldu və Xarici İşlər Nazirlərinin 47-ci icrasında bir qətnamə qəbul olundu. Ermənistan Respublikasının Azərbaycan Respublikasına təcavüzü nəticəsində işğal olunmuş ərazilərdə İslam tarixi və mədəni ziyarətgahların dağıdılması və təhqir
olunması adlı bir qətnamə qəbul olmuşdur. 21-ci ilin yanvar ayında İSESCO-nun baş katibi Səlim bin Məhəmməd Əl-Malikin başçılığı etdiyi nümayəndə heyəti işğal olunmuş ərazilərə gəlib, məscidlərin dağıdılması, İslam din abidələrin təhqir olunmasının, dağılmasını bildirmişlər və onun açıqlamaları Azərbaycan kütləvi informasiya vasitələrində var. Və çox şükürlər olsun ki, Heydər Əliyev Fondu qurumun prezidenti Mehriban xanım Əliyevanın tapşırıqlarına əsasən artıq Qarab Azərbaycan xalqının milli sərvəti olan dini abidələrin, məscidlərin bərpası üzrə layihələrə başlandığının şahidi olmuşuq və bütün bu məsələlər Azərbaycan mediası ilə yanaşı, bizə Qülüş Vətən müharibəsində ciddi şəkildə informasiya dəstəyi vermiş Türk mediasına, Türk informasiya vasitələrində işıqlandırılır. Bir qədər əvvəl Vəfa xanım münaqişənin Qülüş Vətən müharibəsində Qərb və Rusiya mediası əsasən və Qərb mediası da bura daxil edilir. Onların bir tərəfi və qeyri-obyektiv həqiqətə söykənməyən mövqeyindən fərqli olaraq Türkiyə mediasının bizim yanımızda onu Vəfa xanım onu vurguladı. Mən isə Türkiyə mediasının bizim yanımızda olduğunu vurgulamaq istəyirəm. Etibar mənim və hörmətli konferans iştirakçıları diqqətinizə bir məsələni çatdırmaq istəyirəm ki, müharibə başlayana ilk vaxtlardan Anadolu Agentliyi Azərbaycan Cəbhəsi adlı bir rubrika açdı. 43 müddətində hər saniyə demək olar ki, xəbərlər yeniləndi və xoş olan həm də oldu ki, Şuşanın azad olunması ilə, yəni Azərbaycan cəbhəsi ilə başlayan rubrika Şuşanın azad olunması ilə Qarabağın ürəyinə azadlıq sərlövhəli manşet xəbəri ilə Türkiyə mediası 43 gün ərzində bizimlə olduğunu bir daha nümayiş etdirmiş oldu. Və cənab prezidentimiz də Türkiyənin bütün media resurslarına, TRT Haber, Haber Türk, A Haber, CNN, Türk Haber, Qlobal, NTV televiziyalarına müsahibəsində Azərbaycan bayrağı və yaşı Türkiyə bayraqlarının da bir yerdə dalğalandığını və bunun əsr qardaşlıq, həmrəylik rəmzi olduğunu, Azərbaycan Türkiyə, Türkiyəndə Azərbaycan qədər dəstəkləyən dövlətin olmadığına diqqətləndirir. Xoş olan həm də odur ki, artıq Türkiyə-Vətən müharibəsini biz şərəflə başa çatdırmışıq. Zəfər paradında da Türkiyə prezidenti, cənab prezidentimiz bir yerdə iştirak etdi. Müharibə bitir, amma Türkiyənin kütləvi informasiya vasitələrinin xalatdan azad olmuş ərazilərimizdəki dağıntılarla bağlı onların informasiya dəstəyi məlumatları bitmir, onlar davamlı olaraq bu məsələni işıqlandırırlar. Xoş olan həm də odur ki, artıq Türkiyə mediası ilə yanaşı xarici mediada və müsəlman dünyasında artıq bu məsələlərə bağlı reaksiya var. Yeri gəlmişkən bu günlərdə mənim müəllifliyim ilə Əl-Cəzairin Əl-Hərir və Misirin Nine News informasiya resurslarında Azərbaycan məscidlərinin təhqir olunması mədəni irsə barbar münasibətdir adlı yazılı işıq üzü gördü və bu da əlbəttə ki, müsəlman dünyasında bu informasiyanın deyək ki, bu təqdimatında da düşünürəm ki, bir fayda var və fikrimi yekunlaşdıraraq onu vurğulamaq istəyirəm ki, 2-ci Qarabağ müharibəsində Azərbaycan prezidenti, Azərbaycan dövləti, Azərbaycan ordusu və xalqı birləşərək bir tarix yazdı. Və prezident İlham Əliyevin qeyd etdiyi kimi bu güc, əzm, iradə, cəsarət, mətanət və milli ruh hesabına baş verdi. Biz xoşbəxtik ki, həmin əzəli torpaqlarımıza qayıtmışıq. Qarabağ Ali Başkanından prezident İlham Əliyevin rəhbərliyi ilə yenidən çiçəklənəcək, yaşayış üçün yararlı və turistlər üçün görməli məkana çevriləcək. Qarabağ Azərbaycandır. Diqqətinizə görə təşəkkür edirəm. Çox sağ olun, minnətdaram Pərvana xanım, təşəkkür edirəm dolğun geniş ətraflı məlumatınıza görə və əlbəttə sizi də təbrik edirəm o məqalənizin nəşr olunması ilə bağlı. Bəli, hər bir Azərbaycan vətəndaşı əlindən gələni etməlidir Azərbaycan həqiqətlərini dünyaya yayılması ilə bağlı. Çox sağ olun, minnətdaram. Məmmədzadə Vüsal, Bakı Dövlət Universitetinin doktorantı, data jurnalistikası və onun müasir media mühitindəki yeri adlı belə bir məqaləsi ilə çıxış edir. Məmmədzadə bir sual iştirak edir mi burada? Etibar müəllim, salam. Mən də konfrans iştirakçılarını salamlayıram. Bütün məruzələrə diqqətlə, maraqla qulaq asdım. Amma mən əvvəlcədən qeyd eləmişdim. Mən hazırda elə bir yerdəyim, çıxış eləmək imkanı yoxdur, texniki imkanlarım yoxdur. Ona görə mən əvvəlcədən də qeyd eləmişdim, bugün çıxış eləyə bilməyəcəm, üzr hesab edirəm. Amma qulaq asıram, konfransda iştirak edirəm və maraqla qulaq asıram. Çox sağ olun, Sal Bey, çox sağ olun. Mən baxıram, bizim konfransda, ümumiyyətlə, bizim sektorda iştirak eləyənlərin sayına baxıram, amma bizdə digər elə bir sektorda olası yoldaşlar da var, iştirakçılar da var. Gəlib ya bilməyərəkdən mi qoşulub, yoxsa ola bilər. Amma
Mən bu yəqin maraqlıdır deyə qoşulub. Bizim seksiya bitdi. Bizim seksiya bitdi və burada qatıldıq ki, baxdım Pərvanə xanımın çıxışından izləməyə başlamışam. Çox maraqlı idi. Ona görə buradayıq. Təşəkkür edirəm. Ümidə çıxış eləyən mən görə bilmədim onu. Vəzifə xanımdır. Bizim konferans bitti ve sizinle bakmaya geldik. Evet. Laf yaxşı, çok güzel. Laf yaxşı. Ben bakıram, deyirəm ki, bizim siyahda olanların isimlerine bakıram, soyadlarına bakıram. Bakıram ki, bizde daha çok belə nəsə iştirakçılar var ve adları da yoxdur siyahda. Təəccüb doğurdu mənim için. Lap güzel, bu mənim için de hoştu. Həqiqətən də tarixçilərin, siyasətçilərin çıxışlarına, eyni zamanda qeyri-tarixçi, qeyri-ixtisasçı siyasətçilər də diqqətlə, maraqla qulaq asır. Çox güzel. Əliyeva Səadət, Naxçıvan Dövlət Universiteti, Jurnalistika və Xarici Ölkələr Kafedrasında, 2-ci Qarabağ Müharibəsi Türkiyə Mətbuatında. Bu da çox gözəldir. Bayaqları Pərvanə xanım da çox gözəl qeyd etdi. Türkiyə mətbuatı elə müharibənin gedişatından sonuna qədər Azərbaycan xalqının, Azərbaycan ordusunun yanında oldu. Azərbaycan dövlətinin yanında oldu. Və bu qardaşlığı birbaşa tərənnüm elətdirdi, nümayiş elətdirdi, göstərdi. Buyurun, Səadət xanım, buyurun. Bütün konferans iştirakçılarını salamlayıram. Və minnətdarlıq edirəm ki, çox gözəl hədəfində bir aktual mövzu həsr olmuşdu konferansımız. Və hər kəsi Respublika günü münasibətlə təbrik edirəm. Və qeyd etmək istəyirəm ki, bizim siz də qeyd etdiyiniz kimi, həqiqətən də Azərbaycan kütləvi informasiya vasitələrində olduğu kimi, Türkiyə kütləvi informasiya vasitələri də ikinci Qarabağ müharibəsində birlik nümayiş etdirdilər. Mən deyərdim ki, heç Azərbaycandan geri qalmadan ümumiyyətcə bütün xəbərləri, bütün informasiyanı Azərbaycan ictimaiyyətinin dünyə ictimaiyyətinə dolğunluqla çatdırdılar. Demək, Qarabağ müharibəsi başlamazdan əvvəl qardaş ölkə Türkiyə bu haqda öz proqnozlarını vermişdi. O hətta qardaş Türkiyə ikinci Qarabağ müharibəsi başlamazdan başlayan hadisələri yaxından idi. Hər gün kitabın informasiya və səhət təmas qatına ən hadisələri oxudur və tamaşaqlarını çatdırmışdır. Hələ bu istiqamətlər öz növbəyini qoymaqla Azərbaycana dəstək olduğunu nümayiş etmişdir. Və Azərbaycan Üniversitə Münasibətlərinin yaxından izləyən Türk diplomatlarının gəlməsinə görə 2020-ci ilin indiyə kimi Zərfə bölgəsində yaşanan qanlı olayların bölməsində Azərbaycan tərəfinin heç bir marağı əks olunmurdu. Və Türk analitikləri belə düşünürdülər ki, Ermənistanla sərhəddə gərginin artmasına rəsmi baxacaq heç bir maraqlı deyil. Çünki Azərbaycan sülh yolu ilə öz torpaqlarının geri qaytarılması tərəfində idi. Lakin buna baxmayaraq, Azərbaycan Respublikasının prezidenti haqlı olaraq öz mövqeyimizi ortaya qoymaq üçün qeyd edir ki, əgər ermənilər bizim torpaqlarımızı öz postu ilə verməsələr, yəni onda artıq biz müharibə yolu ilə öz torpaqlarımızı geri qaytaracaq. Və burada Azərbaycan Respublikası prezidenti İlham Əliyevin deməli, fikirlərini diqqətə çəkmək istəyirəm ki, deyir, Azərbaycan torpağı sonsuza qədər erməni işğalında qala bilməz deyə ümumiyyətlə Türk diplomatları Azərbaycan prezidentinə sifat gətirmişlər. Və ona qeyd etmək istəyirdim ki, vətən müharibəsi və ya əməliyyatı adlanan bu ikinci Qarabağ müharibəsində bildirir ki, 27 sentyabr 2020-ci səhər saatlarında artıq Azərbaycan deməli, Ermənistan silahlı qüvvələrinin geniş miqyaslı təxribatı nəticəsində dəfə boyu zonada yerləşən Azərbaycan ordusu mövqeləri və yaşayış məntəqələri irsaflı silahlardan, minatanlar və müxtəlif saflı artilleriya qurularının intensiv atəşə tutuldu və artıq 28 sentyabrda Azərbaycan Respublikasının qismən səfərbərliyi elan edildi. Və bu, deməli, artıq 29 sentyabr tarixindən bir çox xarici ölkələr, ümumiyyətlə, Birləşmiş Millətlər Təşkilatı artıq Azərbaycanın ümumiyyətlə, hər iki tərəfi hərbi əməliyyatları dayandırmağa, gərginliyi azaltmağa və danışıqları təxirə salmadan davam etməyə çalışmışlar. Əfqanistan, Ukrayna, Pakistan, Türkiyə və Şimali Türk Respublikası isə Azərbaycanın dəstək olduqlarını bildirmişdir.
29 sentyabr tarixində BMT Təhlükəsizlik Şurası Dağlıq Qarabağ ilə bir əlaqədar tədbiri icra keçirmişdir. Rusiyanın vasitəçiliyi ilə Beynəlxalq Qırmızı Xaç Komitəsi tərəfindən dəstəklənən və həm Ermənistan, həm də Azərbaycan tərəfindən qəbul edilən humanitar atəşkəs rəsmi olaraq 10 oktyabr tarixində güclə yenilsə də, Ermənistan silahlı qüvvələrinin mülki vətəndaşları hədəf alan təcavüzatlar nəticəsində atəşkəs sinirindən pozulmuş yaralıların və məhdudların mübadiləsi dayandırılmışdır. Ümumiyyətlə, bir kiçik bir təhsil etmək istəyirəm ki, Türkçe kişilerin informasiya vasitələri için Qarabağ müharibəsi haqqında yazır ki, deməli, sentyabrın 27-sində Türkiyənin Müdafiə Naziri Hulusi Akar Azərbaycan tərəfində olduğunu bildirərək, Ermənistan mövqeyinin Cənubi Qafqazda sülh təsadüfünün ən böyük əngəli olduğunu vurğulamışdır. Türkiyə Prezidenti Recep Tayyip Erdoğan isə həmin gün erməni xalqını onları fəlakətə aparan hökumətlərinə və onları bir şəkla kimi oynadanlara qarşı çıxmağa və zəhlərinə sahib çıxmağa dəvət edirəm deyə başlıqlı bir müraciət ünvanlamışdı və qeyd edilmişdir ki, bütün dünyaya işğala və zülmə qarşı edilmələrin mübarizədə bu olmağa çağırıldı. Bu sizə yaxındır ki, məsələyə etmasız yanaşan ATT Ministerliyinin təmsil ölkələri həll üçün fəaliyyətdən təəssüf ki, çox uzaqdır. Ermənistan bölgədə sülh təsabitliyin önündəki ən böyük təhdid olduğunu növbəti dəfə göstərir. Sülh müddəti hər zaman olduğu kimi, bu gün də bütün imkanları ilə Azərbaycanlı qardaşlarımızın yanında deyə mövqeyini bəyan etmişdir. Və mən qeyd etmək istəyirəm ki, burada kitabları məsələni uzatmadan, çünki biz ümumiyyətlə kişilərin informasiya vəsələrinin həm qarşılıqlı sürəti, həm Türkiyə kişilərin informasiya vəsələrinin həm Azərbaycanda bütün telekanalları izləyəndə baxırdıq ki, heç də Azərbaycan telekanallarından az olmayaraq reportajlar təqdim edir. Hatta bir çox şünnəsir öz həyatlarını təhlükə altına qoyaraq bizim deməli, din cəhalini silaha məruz qoyan ermənilərin vəhşiliklərini bütün dünya ictimaiyyətinə çatdırır. Və bu məqalədə ümumiyyətlə Hürriyyət qəzetinin Yeni Şəfəq, sonra Haber Türk və bir çox deməli mətbuatda və yaxud da televiziyada dərc olunan məqalələrin yazdığı məqalədə əksini tapdı. Ümumiyyətlə mən bir də Şuşa əməliyyatından qeyd etmək istəyirəm ki, müasir həbs tarixində biz bilirik ki, misli görünməmiş Şuşa əməliyyatı adı ilə qaldı. Ondan xarici deməli ümumiyyətlə müxbirlər, xarici ölkələrdə fəaliyyət göstərən müxbirlərin orada şəhid olduqları məsələləri diqqətə çəkmək istəyirəm ki, avtomobildə belə bir deməli yazı getmişdi. Le Monde nəşri həmin günlərdə belə bir yazı dərc etmişdi ki, deyirdi, Ermənistan ordusunun məğlubiyyətə uğradılmış hərbiçiləri yaralı halda Şuşanı tərk edərək Xankəndiyə qaçırlar. Hərbi təcili yardım maşınlarında onlarla yaralı qan içindədir, Xankəndi xəstəxanasına qaçırır. Qalan döyüşlər yolun halda yol boyu hərbi çeynlərini çıxaraq, ataraq dağdan inirlər. Təcili yardım maşınları arası olaraq gedib gəlir. Avtomobildə yaralı əsgərlər bir-birinin üstünə qalaqlanır. Onların aldığı xəsarətlə əlbəyata döyüşlər getdiyinin sübutudur. Və mən şəxsi olaraq bir fikrimdə qeyd etmək istəyirəm ki, demək, biz ümumiyyətlə Şuşada musiqi festivalı izlədik və mən öz fikirlərimi ifadə etmək istəyirəm ki, həqiqətən biz musiqidə muğam üzrə həqiqətən də dünyada öz sözünü deyilmiş bir yəni xalqıq. Amma mən orada Şuşada keçirilən festivalda sadəcə Şuşaya heyran qaldım və orada deməli qanlı hesabına, hətta o müxbirlərin də qeyd etdiyi kimi ki, yəni əlbəyata döyüş zamanı bizim əsgərlərimizin şücaəti nəticəsində bizim Şuşamız, bizim bütün əsgərlərimizin şücaəti hesabına düşmən qaynağından xilas oldu. Və mən sonda qeyd etmək istəyirəm ki, hətta bizim deməli Naxçıvan Dövlət Universitetində Türkiyə tələbələr daha çox təşkil edir və biz müharibə dövrü ərzində o hətta Türkiyəli tələbələrin də bizə qarşı olan dəstəyinin hiss elədiyik Naxçıvan Dövlət Universitetində Qlaşnov aksiyası təşkil edildi və Qarabağ Azərbaycandır və hər bir fakültə özünün rayonlar, yəni hərə bir rayonu yazmaqla
Qarabağ Azərbaycan Müşahı Səhvləndir və hətta orada bizim deməli əzmənli tələbələrimiz hamısına bir yerdə, ya Türkiyə tələbələr daha çox üstünlük təşkil etməyə görə onlar da bizim yaxamdə nümayiş etdirdilər və biz universitetimizdə həmçinin müharibədən sonra qazilərlə görüş təşkil etdik və orada da həmçinin biz Türkiyə tələbələrinin gurur dolu sözlərini, bizimlə nə qədər həmdə gücü olduqlarının deməli şahidi olduq. Minnətdaram, sualını görüşürüz, daha vermək hazırlar. Buyurun, Sədət xanım, çox sağ olun. Gözəl məlumatınıza görə təşəkkür edirəm. Növbəti iştirakçımız Şəfi Bəli Rübabə, Bakı Dövlət Universiteti doktorant. COVID-19 epidemiyasının gənclərin sosial statusu və fəallığına təsiri. İştirak etmiş deyəsən. Şəfi Bəli Rübabə xanım. İştirak etmir deyəsən. Buradadır mənim. İştirak edir. Amma cavab vermədi nəsə. İnterneti deyəsən zəiflədi. Cavab vermir. Etibar müəllim. Müəllim. Sizdə çox qalıb. Bizdə yox. Qardaşa, deməli, iki nəfər qalıb. İndi bir şəhər bəlli. Digər qruplar hamısı yekunlaşdırıb, hamısı gözləyir. Hə, iki nəfər qalıbdır. Pirəliyevə Yecanə Ümid qızı. Azərbaycan Respublikası Dövlət Elmi Tibbi Kitabxanası. O iştirak etsin onda müasir kitabxanalarda oxuculara virtual soraq bibliografiya xidməti. Buyursun Pirəliyevə Yecanə xanım. Kitabxana müdürü doktorantdır. Bəli, çox sağ olun. Belə şəraitə görə çıxış etməyimizə imkan yaratdığınıza görə. Son illər kitabxanaların həyatında böyük dəyişikliklər baş vermişdir. 21-ci əsrin kitabxanaları sadəcə kitabları toplayan ərazilər, kitabxançılar isə onların qeydiyyatına aparan əməkdaşlar deyillər. Kitabxanaların fəaliyyəti genişlənmiş, sanki yenidən dərk edilmişdir. Artıq kitabxanalar yeni mütərəqqi informasiya texnologiyaları əsasında xidmət formaları təklif edir, sosial media, rəqəmsal medianın imkanlarından daha geniş istifadə edirlər. Şəbəkə texnologiyaların imkanları kitabxanalara istifadəçilər üçün məlumatı bibliografik informasiya xidmətinin keyfiyyətini artırmaqla yanaşı, insan və maliyyə resurslarını inkişaf etdirməyə, kitabxanalararası qarşılıqlı əlaqəni yaxşılaşdırmağa və kitabxana texnologiyasına səmərəli şəkildə istifadə etməyə imkan verir. Kitabxanalar ətraf mühitin siqnallarını aktiv şəkildə qəbul edir. Digər sahələrdə sınaqdan keçirilmiş ən son avadanlıq və proqram təminatını, yeni informasiya məhsullarını, xidmətləri, web xidmətləri təqdim edir. Son illər kitabxanalarda istifadə edilən texnologiya yenilikləri arasında məqsəd və istifadəsinin xüsusiyyətlərinə asılı olaraq aşağıdakı qrupları xüsusilə ayırmaq lazımdır. Şəbəkə internet vasitələri, birləşdirici vasitələr, sənədlərin saxlanması və mübadiləsi üçün vasitələr, şəbəkə qurmaq üçün vasitələr, texniki vasitələr. Mən bu vasitələri uzun-uzadı sadalamaq istəmirəm, vaxtınızı almamaq məqsədi ilə. Kitabxanaların inkişafı üçün yeni strategiyanın əsasını məhsul və ya xidmət deyil, texnologiyalar və informasiya texnologiyaları sayəsindəki idarə etmə qərarları təşkil edir ki, bunlardan da keyfiyyət planlarını formalaşdırmaq üçün istifadə edilir. Onları kitabxanaların tətbiqi, kitabxananın gələcək fəaliyyətinə əhəmiyyətli dərəcədə təsir göstərə bilən perspektivli strateji təhlilin nəticələrinə əsaslanmalıdır. Sosial medianın kitabxana təcrübəsinə nüfuz etmə meyli artır. Kitabxanalar kütləvi sosial şəbəkələrdən istifadə edərək peşəkar ünsiyyət və oxucularla qarşılıqlı əlaqəni daha da inkişaf etdirir. Daha əlverişli proqramı seçməyə, operativ cavab formalarını inkişaf etdirməyə, onları istifadəçiləri yaxınlaşdıran digər interaktiv rabitə vasitələrindən istifadə etmək üçün fəal şəkildə yararlanırlar. Yeni nəsil mobil cihazların istifadəsinin sadəliyi və zəngin funksionallığı ilə bu cihazlara əsas rabitə vasitəsi kimi istifadə edilməsinə imkan verilmişdir. Gördüyümüz kimi, virtual arayış və bibliografik xidmət tez-tez
bibliografın və istifadəçinin tələb olunan məlumatları tapmaq üçün müştərək fəaliyyət mexanizmi kimi xarakterizə olunur. Bu, xüsusilə virtual xidmət zamanı mətnlərin mübadiləsini ifadə edir. Yenə də mən uzun uzadı virtual xidmətləri sadalamaq istəmirəm, vaxtı almamaq məqsədilə. Əlbəttə ki, bu innovativ texnologiyaların xüsusi olaraq tip kitabxanalarına tətbiqi böyük elmi, sosial praktik əhəmiyyət kəsb edir. Məsələn, Ohio Universitetinin kitabxanaçılarının apardıqları belə bir tədqiqatın nəticəsində ola belə bir qərara gəlmişlər ki, yeni innovativ texnologiyalarını məhz çip kitabxanalarına xüsusi şəkildə, daha operativ şəkildə tətbiqi daha məqsədə uyğundur. Bugün hər birimiz, çünki tibb elmi dünyanın ən intensiv inkişaf edən, coğrafi, intellektual və mental sərhədləri aşan, bugünün bütün reallıqlarını zəbd edən, gündəmdə bəşəri məsələlərin həlli həvalə edilən bir elm sahəsidir. Bugün hər birimiz biraz həkim, biraz alim olmuşuq. Bəs həkimlər, alimlər bu şəraitdə, bu informasiya, düşüncə, həqiqi və yalançı biliklərin tüğyan etdiyi bir zamanda nə edirlər? Onlar həqiqi elmin, həqiqi biliyin və ən əsası həqiqi informasiyanın axtarışındadırlar. Həkimlər cəmiyyətdə bəlkə də yeganə ixtisas sahibləridirlər ki, daim praktik fəaliyyətlə yanaşı elmi fəaliyyətə can atırlar. Onlar arasında elmi tədqiqatlar aparmaq, yeni elmi yeniliklərə yiyələnmək, yeni texnologiyaları mənimsəmək, elmi iqtisad səviyyəsini rəsmi və ya qeyri-rəsmi artırmaq həvəsi daha güclü olur. Hər bir alim kimi onlar da yeni informasiya texnologiyalarını yiyələnirlər. Hətta öz şəxsi təcrübəmdən çıxış edərək deyə bilərəm ki, yeni informasiya texnologiyalarını yiyələnən mütəxəssislər içərisində həkimlər daha çox üstünlük təşkil edirlər. Bugünkü həkimin səhəri əməliyyat blokunda, gündüzü monitor arxasında tələbələri ilə dərsdə axşamı isə elmi işlər üçün informasiya axtarışında keçir. Onlar bugün imtahan qəbul edir, bal verirlər, sabah özləri imtahana gedib bal toplayırlar. Bu halda cəmiyyətdə həkimlərə, xüsusilə elmi praktik fəaliyyətdə olan həkimlərə bir köməkçi, bir asistent, bir məsləhətçi lazımdır. Əlbəttə ki, bu rolu biz tibb elminin tibb kitabxanaçıları icra edirik. Tibb kitabxanalarına innovativ texnologiyaların tətbiqindən danışdıqda Azərbaycan Respublika Dövlət Elmi Tibb Kitabxanasının təcrübəsinə müraciət etmək lazımdır. 2011-12-ci illər kitabxana fəaliyyətinin avtomatlaşdırılması baxımından zəngin olmuşdur. Bu illərdə kitabxanada IP-li lokal kompüter şəbəkəsi yaradılmışdır. Kitabxanada indiyə qədər internet zalı kimi fəaliyyət göstərən kompüter otağında, eləcə də şəbəkələrdə kompüterlər bu şəbəkəyə qoşulmuş, lazımi proqramlarla təchiz olunmuşdur. Hazırda kitabxanamızda IRBIS 64 proqramı fəaliyyət göstərir. Azərbaycan Respublika Dövlət Elmi Tibb Kitabxanasında artıq elektron katalog təşkil edilmişdir. 100 minə yaxın jurnal məqaləsi, 5 minə çox kitab buraya daxil edilmişdir. Ümumdünya Səhiyyə Təşkilatının nəşrləri də xüsusi şəkildə elektron katalogda öz əksini tapmışdır. Beləliklə, kitabxanaların innovativ informasiya təminatı sistemi dayanmadan inkişaf edir. Hər yaranan bir sistem, təkmilləşən texnologiya kitabxanaların qarşısında böyük perspektivlər açır. Bu perspektivlər nəinki müasir bibliografik informasiya xidmətinə yol açır. Eləcə də ənənəvi kitabxana informasiya xidmətinə yeni nəfəs verir. Onlayn konfrans platformaları yenidən kitabxanaçı oxucu rejimində ünsiyyəti canlandırır, yenidən onu davam etdirir. Bunları nəzərə alaraq, müasir kitabxana modelinin sabit statik sistem deyil, əksinə daim təkmilləşən, forma və məzmun etibarilə mükəmməlləşən bir dinamik struktura çevrilməsi istiqamətində nəzəri praktik tədqiqatların davam etdirilməsini və intensivləşdirilməsini məqsədə uyğun hesab edirəm. Və sizə dərin minnətdarlığımı bildirirəm ki, belə bir tədbirdə bizə çıxış etməyə şərait yaratmışsınız. Çox sağ olun. Buyurun. Yecanə xanım, çox sağ olun, minnətdaram. Çox gözəl kitabxanasından bağlı məlumat veririz. İskəndərova Aygün Eldarqızı, Bakı Dövlət Universiteti Bilgi və Belgə Yönetimində Profesional Lider kavramı. İskəndərova Aygün xanım yoxdur, iştirak etmir yoxsa? Salam, mən buradayam. Mən buradayam, amma mənim çıxışım nəzərdə tutulmamışdı, ona görə hazırlıqsız oldum. Ha, buyurun, buyurun. Yəni, çıxış etmək fikriniz yoxdur da, yəni ona görə problem də yoxdur. Yəni, bu bizim üçün də yaxşı olardı ki, artıq neçə saatdır biz oturmuşuq, konfrans keçirdirik. Beləliklə də bizim sektordə çox sağ olun, Aygün xanım. Rəvrə Bada xanım buradadır, o deyir ki, çıxış etmək istəyirəm, mikrofonum açılmır. Mən indi onun heç nə edə bilmərəm axı, Baba xanımın mən heç cürə heç nə edə bilmərəm. Onun mikrofonun açılmaması onun
texniki nasazlıqları ilə bağlıdır məsələn. Çox sağ olun. Məlumat verdim, orada qeyd etmişdi. Gözləyir ona görə. Yo, indi açılmırsa o problem artıq özündə olan telefondadır mı? Yoxsa ola bilsin ki, nəsə orada proqramında düzgün nəsə də icra etməyibdir, ona görə də. Amma biz orada heç nə deyə bilməliyik. Sağ olun. Amma bizi eşidir yəqin ki, Rübabə xanım. Eşidir də, yəqin ki, eşidir bizi. Yəni, biz artıq, Rübabə xanım, COVID-19 epidemiyasından bağlı gənclərin sosial statusu və fəallığına təsiri ilə bağlı belə bir məqalənizi indi inşallah toplu dərc olunandan sonra biz tanış olarak, əfsuslar olsun ki, sizdə kompüterinizdə mi və yaxud da ki, telefonunuzda olan problemlə əlaqədar olaraq, demək artıq biz ona heç edə bilmirik, müdaxilə edə bilmirik. Biz də, iki müəllim biz də qurtardıq artıq. Yəni, biz ümumilikdə İki müəllim cavab vermədi. Ona Edvar müəllim, yekunlaşdırdınız? Bəli, bəli, biz yekunlaşdırdıq. Tamam, indi siz hamınızı aparıq o bir otağa, əsas zala. Əsas zala keçirik. Əlvan xanım, üzr istəyirəm, artıq tarixçilər yekunlaşdırır. Tam qayıtlı əsas zala. Artıq hamı burada. Künyesi de gelip yani kapağı da var her şeyine.